Sabahınız xeyir olsun, gözəl bir payız günündə. Xoş gördük hamınızı, diktabanlasız. Hər kəsi bu 2 saat ərzində diktabanın müzakirə masasında iştirak etməyə dəvət edirik. Cümə günü olmağına baxmayaraq, bizim sizinlə həmsöhbət olmağımıza hələ də enerjimiz var. Sevinç, sevgi və sürpriz dolu bir gün diləyilə sabahınız xeyir olsun, diktabanlasız. Necəsiz qızlar? Sağ olun. Həftə sonuna planlar. Yazıq həftə sonuna planlarım hazır. Artıq başlamışam marketinqdə 10 ölümcül qüsur oxumağa ki, bilmədiklərimi də öyrənim ki, marketinq hilələrinin qurbanı olmayım. Bilirsiniz ki, mən bundan çox... Sənin daimi və əbədi mövzularından biridir. Bəli, əbədi və əzəli mövzularımdan biridir. Çünki onsuz da hər addımda biz marketinq hilələrinin qurbanı oluruq. Çox tez-tez baxmaq. Mümkün deyilə. Sizcə mümkündür, ümumiyyətlə, bu marketinq hilələrinə məruz qalmamaq? Qeyri-mümkün. Sadəcə bir az belə təhlükəsizlik tədbirləri ala bilərik. Mən istəyirəm təhlükəsizlik tədbirləri alım, yeni il tətilinə pul toplamaq istəyirəm istirahətim üçün. Hər tərəfən o qədər ki, belə bizi bloklayıblar bu hilələrinə. Yol tapmaq olmur, onlar birinkdən çıxmaq üçün. Ona görə Kotler-dən öyrənmək lazımdır. Hərçək mən hərdən düşünürəm ki, Kotler Azərbaycanlı marketoloqların fəndlərinlə tanış olsaydı, bu sahəyə yenidən baxardı. Və kitabını yenidən yazardı. Məncə də, hərçək ki, onun başqa bir kitabı var A-dan Z-yə marketing, amma mən hesab edirəm ki, yəni dönə-dönə oxudum, hər bəndin üzərində dayandım, gördüm ki, yox, bəzi bəndlər bizim auditoriya üçün çox zəif qalır. Qəribədir ki, mən şəxsən öz təcrübəmdə görürəm ki, mən hər hansı bir marketinq hiləsinə tutulandan sonra araşdıranda görürəm ki, filan tarixdə sən demə mən marketinq hiləsinin qurbanı olmuşam və bir də onu təkrarlamıram. Əvvəlcədən hamısına strateji cəhətdən yaxınlaşıb, oxuyub, öyrənmək məncə mümkün olmur. Yaşayıb öz praktikanda görəndə, öz dərində onu hiss eləyəndə yəqin ki, daha yadda qalan. Baxın qızlar, hansısa bir mağaza daxil oluruq və bizə təklif edir ki, ikisini alanda üçüncünü hədiyə verirlər. Və yaxud da birini alanda birini hədiyə verirlər. Dərhal sevinirik. Deyirik, bəlkə dördünü alın. Almayasan, bəli, deyirsən, bəlkə dördünü alın. Və yaxud da ki, müəyyən bir məbləğ göstərir. Məsəl üçün, 100 manatlıq bazarlıq edənə əlavə 100 manat da hədiyə olur. Necə buna biganə olur? Yan keçəsən. Amma hər biri doğrudan da hilədir. Hətta misal üçün, nə var bunun altında? İki dənə eyni məhsul qoyulur. Bir balaca, birinin çəkisi yuxarıdır. Əgər ilkin variantda insanlar yaxınlaşır. Birinin qiyməti 8 manatdır, digərinin qiyməti 4 manatdır. İnsanlar avtomatik olaraq 4 manatlığı alacaq, 8 manatlığa gərək duymayacaq. Amma növbəti gün gəlib 7 manata və 8 manata yenə həmin məhsulları görsə, 8 manatlığı alacaq, düşünəcək ki, 7 manatdan 1 manat bahadır. Bunun özü belə artıq marketinq hiləsidir. Hətta məşhur mebel mağazalarından biri bir zamanlar bu iş üzərində çox düşünüb daşınıblar və hətta mağazaların içərisini elə qururlar ki, insanlar kassaya ən sonuncu nöqtədə çatsınlar və ora gedənə qədər strateji nöqtələrdə çox önəmli məhsulları qoyurlar, önəmli elanları qoyurlar və insan kassaya gedib məhsulun ödənişini edənə qədər başqa bir şeylər səbəbə atır. Amma hələ kassaya çatdınsa, təhlükə soğuşdu demək deyil, çünki ən ciddi təhlükə tələ deyək bəlkə, kassanın ətrafında qurulur. Siz heç boş kassa gördünüz mü? Orada nə qədər xırdalar var, nə qədər xırda məhsullar var. Siz bunu da götürüm heç nə olmaz, onu da götürüm heç nə olmaz deyərək çox rahatca qurban olursunuz. Və bunlar hamısı insanın şuur altına çox vaxt işləyir. Şuurlu şəkildən yox, şuur altına. Məsələn, rənglər biz bilirik də. Rənglər də təsir etməyə başlayırlar insanlara. Məsəl üçün, deyir, qəhvəyi rəng insanda güvən hissi aşılıyırmış. Piştaxtaların çox sona görə qəhvəyi rəngindədir ki, biz oradan qəhvəyi rəngində nə isə götürə bilirik. Sonra marketə girəndə, sən demə, insan birinci soluna baxırmış. Biz heç düşünməmişik buna ki, marketə girdik, görürsən, hara baxıram mən, sən demə? Özümüzə xəbər olmadan biz sola baxırmışıq. Aç, tox getməyinizin önəmi var marketlərə. Və günün hansı hissəsində gedirsən? Çox önəmi var, çox araşdırmadan qarşınıza çıxanı hətta 2-2 götürə bilirsiniz məhsulunu. O qədər yorğunsuz ki, istəyirsiniz ki, bir an öncə bu bitsin. Bir də məsəl üçün mən düşünürəm ki, az pulla getmək. Məsəl üçün biz çörək almağa gedirik marketə. Çörək almağa gedirik, amma çıxanda bir dolu səbət ilə çıxırıq. Nədən? Çünki yanımızda əlavə pul var. Dolu səbət demişkən, o marketlərdə sürdüyümüz təkərli səbətlər var.
var. Geniş, gözəl, qəşəng bəzəyi dolanır. Onlar bizim rahatlığımız üçün böyük düşünülməyib də bilirsiniz. Onlar istər-istəməz boş olanda bir narahatlığı olur. Kim ya boşdur, bu boyda şeyin içində az. Alıcının şuur altında bir narahatlığı olur və bir an öncə o səbəti doldurmaq istəyirik və onun doldurduğu, necə doldurduğumuzdan xəbərimiz olmur, amma bir də onda xəbər tuturuq ki, kassada rəqəmlərin qarşısında heyrətə gəlmişik. Uşaqlarımızı belə az pulla getmək. Uşaqlarımızı belə qucağımızda saxlamayaq deyə səbətdə uşaqların, daha doğrusu arabalarda uşaqların belə yeri var ki, birdən əlimiz dolu olar və biz nə isə belə deyək, fikirdən daşınarıq, çünki uşağımızı qucağımızda. Ümumiyyətlə bu bütün bu danışdığımız strategiyalar son zamanlar dəbə gələn neuromarketingin bir hiləsidir. Yəni neuromarketing əslində insan beyninə necə təsir etmək, insan beyninin zəif nöqtələrini müəyyənləşdirmək. Burada müəyyən məhsulların dizaynında, endirimlər vaxtı kampaniyalarda, brandingdə də hamısında istifadə olunur. Bir də bilmirəm, siz yəqin ki, müşahidə eləmişsiniz, biz xaricə getməmişdən hər hansı bir otelin qeydiyyatında, daha doğrusu özümüz üçün yerlər seçərkən, baxırıq ki, həmin vaxtı saytda belə bir məlumat gəlir. Sizinlə bərabər bu otelə, bu nömrəyə 50 nəfər baxış keçirir. Bu artıq insanda biraz həyəcan hissi keçirir ki, bir də nömrə qalmaz. Bu qədər adam baxırsa, deməli ki, onlar da bəyənirlər. Mən də deyirsəm, bəyənməliyəm, çoxluq bunu bəyənir. Bunun özü belə hilədir, yəni əslində reallıq deyil. Bütün bu fikirlər o deməkdir ki, tamaşaçılarımız bizə baxıb, yox, bəlkə siz sallanmış, mən heç vaxt marketing hiləsinin qurbanı olmamışam deyirsə, hesab edirəm, yanılırsınız. Biz həmişə marketing hilələrinin qurbanı olmuşuq. Vitrinlərdə uşaqları cəlb etməklə bağlı danışdı Səma. Baxırsınız, uşaqlar üçün o həmişə haqqında dönə-dönə danışdığımız zərərli qidalar var. Ən aşağı rəflərdə düzülür, çünki uşaqların boyu bərabərində olur. Onlar çox rahatca əl ata bilirlər. Sonra artıq daha körpə uşaqlar var ki, onları səbətdə otuzdurub sürmək mümkündürsə, onları biraz yuxarıdan düzürlər ki, uşaq səbətindən gedər, səbətin içində gedərkən əl ata bilsin. Heç yuxarıda uşağa aid hər hansı bir qidanın, bir məhsulun satıldığını görmüşsünüz. Yuxarı rəfləri heç vaxt düzməzlər, çünki uşaq onu görməyəcək. Uşaq ona əl uzatmayacaq. Əgər uşaq əl uzatsa, artıq valideyn onun xətrinə dəyə bilmir və beləcə bir tələyə də belə düşmüş olur. Bəli. Ona görə hazırlıqlı getmək lazımdır və ümumiyyətlə uşaqlarla da hazırlıqlı getmək lazımdır. Əvvəllər bu barədə bir neçə məqalə oxuyanda çox düşünürdüm. Ətrafımda analar görürdüm ki, uşaqları marketdə ağlayırlar, isterik vəziyyətlərə düşürlər, hətta yerə yıxılanlar var ki, mənə məhz bu məhsulu almalısam. Amma uşaq valideynlər üçün qısa bir məsləhət kimi demək olar ki, uşaqlarla əvvəlcədən mağazalara və ya marketlərə getməmiş mütləq siyahını birlikdə tərtib edirik. O nə istəyir, ona nəyi almaq olar, nəyi almaq olmaz, bir oyun kimi həll edirik ki, yəni biz bu şərtlərdən kənar çıxmayacaq, oyunumuzun şərtlərini pozmayacaq. Amma və marketdə də yalnız onları alırıq. Amma biz marketing tələsinə təkcə ərzaq olan mağazalardan mı düşürük? Yox, gəlin baxaq geyim satılan mağazalara. İstənilən mağazanın girişində siz görürsünüz ki, dəmir setkaların içində də torların, səbət deyək də, səbətlərin içində bir səliqəsizlik var, bir xaos var, üst-üstə paltarları töküblər və istər-istəməz ucuz məhsuldur deyərək şura təlqin olunur bu. Və siz birinci ora gedirsiniz, heç də ucuz olmayan məhsullardan cüt-cüt, bəzən ən yaxşı halda cüt-cüt, 4-5 dənə də aldıqları olur və ən çox satış o səbətə yığılan məhsulların satışı olur. Bir az yaxşı gəzəndə görürsən ki, burdan kampaniya çərçivəsində yəqin ucuz verilir deyərək, hərçənd ki, heç bir tərəfə kampaniyada yazılmayıb. Aldığınız məhsul mağazanın ən görünməz bilinməz yerində yeni kolleksiyada ilə satılır. Amma siz indi onu ucuz zənn edib səbətdən götürmüsünüz. Bu səbət metodu türk marketoloqların icadıdır. Bəli. Və indi artıq ərzaq mağazalarında da istifadə olunur. Makaronlar, yuyucu, təmizləyici, vasitələr, unlar, yağlar, hər dəfə marketə girəndə düşünürsünüz ki, əgər bunu toplu şəklində yığıblarsa, yəqin topdan satışdır. O artıq şüura gələn bir signaldır. Marketə girən adam ən azından əlində bir neçə alış-veriş edir, bir neçə əşyanı alaraq çıxmasını özünü hesablanıb. Özünü inandıraraq çıxır. Bəs qızım, sizcə bu marketing hilələri tək çörəklə çıxmamaq şərti ilə çox şey alıb çıxmalısa. Marketing hilələri sizcə cinsi ayrı seçkili etmək istəmirəm, amma sizcə kim daha çox aldanır? Çünki mən getdiyim geyim mağazalarının çoxunda həmişə görmüşəm, kişi bölməsinin kassası boş olur, 2-3 nəfər olur, qadın kassasında insanlar çox olur və hətta kassada olan satıcılar belə tövsiyə edir ki, kişi bölməsinə keçin, ora
xoşdur. Səma, razı deyiləm. Əgər makiyaj etmiş qadında, qadının makiyajını da marketing hiləsi adlandırsaq, onda bu hilənin ən böyük qurbanları kişilərdir. Aha, yəni dolayısı yolla onlar üçün o da bir marketing növü deyilmi? O da düzdür. O zaman heç kəs bundan sığortalanmayıb. Nə uşaq, nə böyük, nə qadın, nə kişi, nə cavan, nə qoca, heç kəs. Aldanaraq yaşayırıq. Amma biz yenə Kotlerdən öz məsləhətlərimizi alaq. Kotlerdən öyrənə bilmədiklərimiz isə yerli marketoloqlardan öyrənək və tamaşaçılarımıza da izah eləyək ki, marketingin dövrümüzün bu bəlası sayılan, amma əslində mən bunu bəla hesab eləmirəm. Çünki alış-veriş yarandığı gündən marketing hilələri də yaranıb, sadəcə onun indi adına bəlkə marketing deyirik. Bu, satış metodları olub da müxtəlif yollarla məhsulunu sata bilmək bacarığı ki, bu da hər bir tacirin öz üstünlüyü olubdur. İndi sayəcə bunun üçün bir ayrıca ştat ayrılır, insanı işə götürürlər və öz hilələrini bax belə bəzəkli səbətlərdə bizim şuurumuzun altına yeridir və təfərrüatı birazdan bizim masada müzakirə edəcəyik. Bir neçə saniyədən sonra çaylarınızı istəyin, yaxın əlir. Hoş gəlmisiniz. Hoş gəlmisiniz. Dik tabanlasınız. Söz verdiyiniz. Dediyimiz kimi marketing qurbanı, necə marketing hilələrinin qurbanı olmayaq bu mövzunu müzakirə edəcək qonağımız iqtisad elmləri üzrə fəlsəfə doktoru, marketoloq İlkin Manafovdur. Bir daha hoş gəlmisiniz. Hoş gəlmisiniz. Salam. Hoş gəlmisiniz. Hər birini salamlayıram. Mən qıraqdan diqqətlə sizin dialoqları izləyirdim. Və çox təəccübləndim ki, necə belə müasir istiqaməti ixtisasca marketoloq olmayanlar belə mükəmməl bilirlər. Təşəkkür edirəm. Bu bizi çox sevindirir. Sözlərinizə görə minnətdarıq və inanırıq ki, bugünkü söhbətimiz bizim tamaşaçılar üçün çox produktiv olacaq, çox maraqlı olacaq və insanlar bəlkə də bundan sonra alış-veriş strategiyalarını daha ağıllı qura biləcəklər. İlkin müəllim, əlimdə Kotlerin qeyd etdiyi 10 qüsur kitabını tutmuşam. A-dan Z-yə marketingi belə dəfələrlə oxumuşam, amma nədənsə hesab edirəm ki, onun təklifləri bizim auditoriya üçün biraz keçərli deyil. Çünki dəfələrlə şahid olmuşam ki, bizim marketoloqların özlərinin bir xüsusi metodları var bizim alıcıya təsir eləmək üçün. Mental dəyərlərini. Bəli, bəli, bu burada çox önəmlidir. Ümumiyyətlə, bir çox şirkətlər işini quranda daha yaxşı olsun deyə PR və marketing üzrə mütəxəssisi xaricdən dəvət eləyirlər və bu yol verilən, biznesdə yol verilən ən ciddi qüsurlardan biridir. Çünki xaricdən gələn vətəndaş hədəf auditoriyanın psixologiyasını o qədər bilmir ki, bizim insanı hansı məhsulu necə təqdim eləmək lazımdır. Yəni, bizim insanı xarici vətəndaş nə qədər tanıyırmı? Ona görə hesab edirəm ki, PR və marketing işləri ilə mütləq o millətin öz nümunəsi, öz arasından çıxan nümayəndə məşğul olmalıdır. Deməli, ki, daha yaxşı bilsin. Həqiqətən də mövzuya çox belə elmi və praktik giriş verirsiniz. Çox sağ olun. Çünki Azərbaycanda... Əsir alıb marketing bizi buna görə. Azərbaycanda... Azərbaycanımız müstəqilliyi dövründən start verərək, ölkədə marketing bir yeni disiplin olaraq bizim beynimizə girməyə başladı və bizim marketingi bizə tanıdan həqiqətən də Philip Kotler'in kitabları olubdu. Mən görüşə gəlməmişdən qabaq qısa bir araşdırma etdim və düşündüm ki, ilk olaraq sizə Azərbaycanda çıxan və ana dilimizdə ilk branding kitabı olan 360 dərəcə branding kitabını sizə gətirmişəm. Buyur, bu mənim kitabımdır. Bu kitabdan çoxdur. Sadəcə olaraq studiyada o izdə qalıbdır. Hər birinizin kitab hədiyyəsi var. Bu Azərbaycan dilində çox xoşdur. Bu Azərbaycan dilində çıxan ilk branding kitabıdır və kitabın məntiqi ondan ibarətdir ki, həqiqətən də marketing digər istiqamətlərlə müqayisə, mühasibatçılıqla müqayisədə, IT ilə müqayisədə və yaxud digər istiqamətlərlə müqayisədə daha çox lokal elmdir. Marketing elə bir sahədir ki, orada İnsan danışır. Mən çox bir neçə təəccüblü bir fikir sizə deyəcəm. Təsəvvür edirsiniz ki, 2017-ci ildə dünyanın ən mötəbər elmi mükafatı olan Nobel mükafatını Taylor deyilən bir adam alır iqtisadiyyat sahəsində. Bu adam ixtisasca psixoloqdur.
İlk baxışdan iqtisadçılar üçün bu böyük zərbədir. Necə ola bilər ki, iqtisadiyyat sahəsində dünyanın ən mötəbər mükafat fatını ixtisaslı iqtisadçı almır. Ancaq Taylor bizə başa salır ki, Taylor 2017-ci ildə bizə Nobel-i ona görə verib ki, o başa salıb ki, insanlar seçim etdikləri zaman əslində rasional deyillər. Onlar supermarketə girirlər, onlara elə gəlir ki, çox ucuz mal axtarırlar və ilk baxışdan şərti A brendini 10 manat yox, 9 manat 50 qəpik görəndə onlar heç düşünmürlər ki, bu brendin analoqu əslində 8 manata da var. Əslində ona daha baha başa gəlir. Daha baha... Çünki bizdə bir qəpiyi xırda olaraq sənə geri verməyən kasla bir kibritlə səni yüklüyür. Bir dənə burada incə bir nöqtə var. Mənim əsas sahəm biznes olduğuna görə. Mən məcburam burada biznes tərəfinin, o tərəfə də ağlayam da, o tərəfə də ağlayam. Düşünün ki, müasir insan, elə bizim özümüzdə, bizə ilk baxışdan elə gəlir ki, bizi aldadırlar. Əslində, insan evdən çıxanda belə, həyatımızda belə də, biz yaxşı mənada allanmaq istəyirik. Demək, həyat yanlışlardan və yalanlardan ibarət. İnanız ki, elədir. Biri də bu. Və biz özümüz allanmaq istəyirik ki, kaş ki, bizə desinlər ki, bu telefonun qiyməti hər yerdə 10 manatdır, sənə 9 manat verir. O, bizə daha xoş gəlir. Nəinki, bizə səhv şəkildə deyək ki, 9 manat 25 qəpik. Biz istəyirik 9 manat alaq. Yəni, insanların özü də allanmağa meyilli deyib. Siz də bundan istifadə edirsiniz, marketologlar. Dünya bu istiqamətə gedir. Siz deyirək, cəfələrə böldük, marketologlar. Dünya bu istiqamətə gedir və mən sizə deyim ki, hər keçən gün müasir insan inanın ki, daha xoşbəxtdir. Əgər biz müqayisə eləsək şərti 10 il bundan əvvəl, 20... Deməli, daha bir araşdırma var. Deməli, deyirlər ki, şərti 20-ci əsrdə dünyanın ən varlı insanı ilə 21-ci əsrdəki yaşam tərzi ilə 21-ci əsrin orta insanının yaşamıdır. Və görürük ki, 21-ci əsrin orta insanının konfortu, mükəmməlliyi o qədər güclüdür, o qədər yaxşıdır da. Yəni, mən hesab edirəm ki, bu hilələrin özündə də bir hikmət var. Və bu hilələrin özü bizi daha xoşbəxt etmək üçün bir alətdir. Bu ani həz yaşadır siz insanlar əslində. İstənilən halda nə üçün deyirlər ki, shopping yaxşı bir antidepressantdır. Doğrudan da gedirsən, alırsan, ani bir həz yaşayırsan. Amma bu mağazadan çıxandan sonra bu həz itib gedir. Amma shopping antidepressant kimi psixologlar mı adlandırıb, marketologlar mı? Baxı sualdır. Mən sizdən şübhələnirəm. Bilirsiniz necədir? Ümumiyyətlə, depressiya anlayışı belə və yaxud psixologiya ağırlaşmaq belə, bu 21-ci əsrin məhsuludur. Əvvəllər bizim ata-babalarımız... Düşür depressiyaya. Yəni, biz əslində bizim depressiyaya salmağımız üçün, bizim özümüz ona kömək edirik. Heç kim bizi depressiyaya salmaq istəmir. Biz bu günlərim A avtomobilini sürürük və deyirik ki, niyə mənim Ferrari-im yoxdur? Və biz depressiyaya düşürük. Əslində isə bizim ata-babalarımız atla hərəkət edirik. Yəni, məsələyə baxışdan çox şey asılıdır və baxış bucağı həqiqətən də insanın o dediyiniz sualın cavabıdır da. Mən ümumi olaraq hesab edirəm ki, marketing bir elm kimi cəmiyyətə faydalıdır. Bir elm kimi. Al da xoşbəxt ol prinsipi ilə siz işləyirsiniz. Al da xoşbəxt ol. Nənə çıxır? Marketologları düşüncəsində. Almasa xoşbəxt olmayacaqsan. Mənim maraqlı bilirsiniz nə? Marketologların özləri necə pazarlıq edirlər? Yəni, onlar özləri nə qədər tez-tez bu hilələrə aldadırlar? Aşıq gördüyünü çalar. Mən öz və ətrafımda yaxın dostu olan marketologları təcrübəsindən əsaslanaraq deyə bilərəm ki, şəxsən mən hansısa bir mağazada seçim etdiyim zaman özümdən asılı olmayaraq bir şeyə 10 dəfə baxıram. Özümdən asılı olmayaraq. Peşə xəstəliyi? Bəlkə də peşə xəstəliyi, bəlkə də maddiyyatın azlığı. Bilmirəm. Amma bir şeyə 10 dəfə baxmadan, çox sakit seçim etmədən nə sala bilmirəm. Və özümdən asılı olmayaraq son dövrdə müasir marketingin bir çətinliyi yaranıbdır. Artıq insanlar mağazaya getdikləri zaman nə istədiklərini dəqiq araşdırıb gedirlər. Çünki bugün Google deyilən bir alət var, bugün YouTube deyilən bir alət var. Siz məndən yaxşı bilirsiniz, Səma xanım bu işin ən yaxşı bilənlər. İnsan nəsə almamışdan qabaq başlayır araşdırır. Və bugünkü müştəri elə bilikli müştəridir ki,
İnanınız ki, biz mebel satırıq. Bəzən bizim qarşımıza elə xanımlar, mətbəx mebelində elə xanımlar gəlirlər ki, bizim dizaynerlər deyir ki, görəsən bundan xahiş eləsək bizə təlim verə bilər. O səviyyədə malı mükəmməl. 21-ci əsrdən kimsə... Sizdən mübarizə üçün bu qədər təkmilləşdiriblər özləri. Sizdən mübarizə aparmaq çox çətindir. Hər gün bir icad zihniyyətdən yaradın, bu tələbatdan doğub da bu. Çox yaxşı var. Görürsünüz, özümüz də istəmədən elə bir nöqtəyə gəldik ki. Bizi inkişaf elətdirirsiniz. Cəmiyyət öz-özünün inkişaf elətdirir də. Cəmiyyətdə Adam Smith deyilən bir dahi iqtisadçı var, onun bir nəzəriyyəsi var idi. O deyirdi ki, necə yaxşı ki deyil o sözü. Bu, o sözü dediyinə görə mən bugün müdafiə olunuram çox yaxşı da. Mən bilirəm, biz bir cəhbəyək, amma ümumiyyətlə də. Deməli, Adam Smith deyir ki, insan öz mənafiyini güddüyü zaman, öz mənafiyinin keşiyində olduğu zaman, özü də bilmədən cəmiyyətin rifahına xidmət etmiş olur. Necə xidmət edir? Çox sadə. Bu insan başlayır, özünü düşünür, özünə düzgün qərar nədir onu eləməyə çalışır və ətrafındakılar mükəmməlləşirlər. Yəni, bugün istehlakçılar bizi mükəmməlləşdirir. Bugün bizim çox maraqlı bir söhbətimiz var, amma qısa bir aradan sonra təkrar sizinləyik. Çox tez keçdi, dəqiqə və megabaytların yandı, Narın full paketlərində ay bitəndə belə bonuslar yanmır, növbəti aya keçir. Qoşulmaq üçün full 9 yaz, 777-yə göndər. Nar, çünki daha çoxuna layiqsən. Davandasınız və biz bugün sizinlə çox maraqlı bir söhbəti etmək üçün həm söhbət dəvət etmişik. İlkin Manav, marketoloq, iqtisad elmləri üzrə fəlsəfə doktoru. İlkin bəy, biz reklamlardan öncə maraqlı nüanslara toxunduq və belə aydın oldu ki, müəyyən nüanslarda daha çox, yəni son zamanlarda istifadə olunan hillələr insanların məhz zəifliklərindən istifadə edərək satışa təsir etmək üçün istifadə olunur. Misal üçün, bir çox xanımlar bunu hiss ediblər son zamanlar ki, biz gedirik mağazaya, hər hansı bir məhsul adi hallarda 10 manata satılır, endirim vaxtı isə onun əvvəlki qiyməti 15 manatdır deyə bir üzərinə etiket vurulur, daha sonra endirim qiyməti 8 manatdır deyə təklif olunur. Yaxşı, biz alırıq. Amma mənə maraqlıdır, bu cinayətdirmi hüquqi cəhətdən? Yəni, biz aldanmış oluruq, aldanmaq istəmirik. Yəni, özümüzü ağlı hesab eləmək istəyirik. Deməli, mən reklamdan çox o qədər düzgün suallar verirsiniz ki, həqiqətən də mən düşünməyə məcburam da, yox, çox düşünməyə məcburam. Deməli, dünyada həmişə belə bir anlayış var. Deyirlər ki, sevgi şəhəri haradır? Hamı düşünmədən Paris deyir. İkinci haradır? Venetsiya deyirlər. Üçüncü suallar gedir, çıxır və s. Ancaq mən bu yaxınlarda, mən rayonlara tez-tez gedirəm, Yevlaxdanam özüm. Bu yaxınlarda Mingəçevir bulvarında səhər idmanı zamanı gördüm ki, orada bir cütlük var, təxminən 70-80 yaşlarında və onlar əlləşə tutublar və Mingəçevir bulvarında hərəkət edirlər. İnanız ki, rasional cəhətdən, kalkulatorla məsələyə baxsaq, Mingəçevir bulvarı heç bir şəkildə Venetsiyadan geriyə qalmır. Hətta Mingəçevirdə olan lotkalar deyək də, qayıqlar Venetsiyadan daha keyfiyyətli görünür mənə. O, düzdür, oraların qiyməti Venetsiyada yarım saatlıq qayıq hərəkəti əgər 150 eurodursa, Mingəçevirdə 5 manat verirsən, hələ Azərbaycan dilində sənə 5 dəfə sağ ol da deyirlər. Və Mingəçevir balığı dünyanın ən dadlı balığıdır. Çox mükəmməl şəhərdir. Ancaq niyə görəsə, bizim heç birimizin arzusunda yoxdur ki, mən toy eləyəndən sonra Mingəçevirdə balayı keçirəcəm. Nə düşünürük? Deyirik ki, biz Venetsiyaya getmək istəyirik, biz Parijə getmək istəyirik və s.
insan beyni elə formalaşır ki, orada stereotiplər var. Bu günlərin biz şərti A telefonuna rahatlıqla 2000 manat verməyə hazırıq. Bilə-bilə ki, əslində o telefonun real dəyəri heç 150 manat deyil, istehsal maliyyədir. Ancaq biz onu alırıq və almağımız bir tərəfə qalsın. Biz cəmiyyət şəklində əlimizi stola vurub əsaslandırmağa çalışırıq ki, sən bilirsən, hamı 2200 alır, mən 2000 almışam. İnsan təbiəti allanmağa, rahatçılığa, mükəmməlliyə meyillidir. Bunun adını kimsə allanmaq qoyur, kimsə o anda ani həz qoyur, kimsə sistemli xoşbəxtçilik qoyur. Bilirsiniz, sonsuzdur. Gəlin cinayət məsələsinə. Əgər Venetsiya və Paris özünü sevgi şəhəri adlandıraraq. Axı, özünü adlandırmır, onların bu sahədə çalışan marketoloqları var. Siz niyə Mingə Çevirin hekayəsini uydurub, bərli-bəzəkli bir hekayə qoşub? Ən böyük sevgi şəhəri Mingə Çevir deyə yeni əsası qoyulanda gənclər ailə qurub, köçüb orada yaşamağa və bu İndicə köməkləşə yazarlarla marketoloqlar biliyorsunuz. Çox yaxşı nöqtəyə gəldi, inanırsınız. Deməli, istənilən məhsulun arxasında bir hekayə yatır. Bundan razıyıq mı? Bəli. Deməli, şərti A supermarketində olan A məhsulunu 10 manat yox 9 manata qoyanda, burada bir dənə incə nöqtə var. Düzdür, Paris sevgi şəhəridir. Ancaq Paris haqqında 20-ci, elə Rus ədəbiyyatında Parisin 2000-dən çox sitatı var sevgi ilə əlaqədar. Marketing ədalətli olmalıdır. Əgər marketoloq həqiqətən də yalandan istifadə eləyirsə, bilirsiniz, bir var ki, spekulyantlıq var, spekulyantlıq. Bir də var ki, sistematik hekayələrin qoşulması. Mən burada danışdığım mövzuda spekulyantlıqdan danışmıram. İnanın ki, spekulyant marketoloqların, spekulyant marketlərin, spekulyant bizneslərin ən böyük cəzası bilirsiniz nədir? Sizcə nədir? Siz dəyərli müştərilər. Siz onlara elə zərbə vurursunuz ki, siz özünüz də bilmədən onlara elə zərbə vurursunuz. Almamaqla mı? Bircə dəfə allandığınız yerə inanın ki, siz ikinci dəfə də gedərsiniz, ancaq daha ürəksiz. Və ilk fürsətdə siz ora getməyəcəksiniz. Və ətrafımıza danışırıq. Marketoloqiyada belə bir deyəsən prinsip var. Nə satmaq önəmli deyil, necə satmaq önəmlidir. Yəni, çox gözəl bir qablaşdırma biz eləyir. Deyək ki, biz konfet satırıq. Konfeti çox gözəl, bərbəzəkli bir bükürük onu, bərbəzəkli bir üzlüyə və içində isə çox keyfiyyətsiz eləyirik. Biz alırıq onu siz demişkən, amma təkrar almırıq bir də. Və marketoloqlar da bu tək alsın deyir, bir dəfə də olsa alsın. Düşünün ki, əgər 10 milyonun hər biri 10 milyon dəfə almış olsa o konfetdən, deyək ki, nə qədər o almış oluruq, nə qədər xeyir vermiş oluruq həmin konfet firmasına. Bugün Azərbaycanımızın müstəqilliyi 25 il plusdur və bizdə biznes əhəmiyyətlə ənənəsi təzə-təzə formalaşır. Şad xəbər verim ona ki, artıq bugün Azərbaycanda başa düşən biznesmenlər çoxalıb ki, müştərini alatmaq olmaz. İnanın mənə, upakovqa ilə dediyimiz müştərini bir dəfə alladarsan, amma ikinci dəfə elə böyük problemlər yaşayar ki, artıq upakovqaya qızıl qoyarsan, üstünə də gümüş yazarsan və bürünç qiymətinə satarsan, müştəri almaz. Məşhur filmdə Div deyirik, daha adamları yemək olmur. Həqiqətən elə. Gəlin, baxaq, biz məhsulun satışından danışırıq. Bir də təkcə bunun turizm imkanları var, Mingə Çevirdən danışdıq. Baxaq, italyanlar Veronada hər hansı bir şəhərin mərkəzində olan bir köhnə binanın bir balkonu götürüblər ki, bu Giulietta'nın balkonudur adı ilə və çox gözəl bir sıra, növbə, turistlər tezdən 7 olmamış gedirlər ki... Giulietta'nda xəbər yoxdur. Bəli, Giulietta'nın balkonundan bircə dəfə 15 euro ödəyib boylana bilsinlər deyə saatlarla Veronada növbəyə dayanırlar. Yəni, adamlar bu işi bacarıb. Yəni, Shakespeare'in kimliyi sual altında olduğu halda adamlar Giulietta'nın balkonunu kəşf eləyiblər. Hətta deyirlər ki, yaxınlıqda Romeo'nun da balkonu var, evini tapmışıq. Oranı da muzeyə çevirmək istəyirik. Sadəcə evi kiminki sahibidir indi. Həmin adam deyir ki, mən buranı restoran kimi işlədəcəyim və açıq muzey kimi verməyib də. Yəni, restoran kimi fərdi qazanır pulunu. O da onun öz biznesidir. Biz niyə bu hekayələri ancaq konfet, bəzəkli konfet kağızı, makaron, un və yaxud geyimlər, uşaq əşyaları üzərindən eləyirik? Niyə bizim marketing hələ ki, mağazadan kənara çıxmır? Çox ağırlı və düzgün nöqtədir.
həqiqətən də Azərbaycanımızın sonsuz şəkildə çoxlu böyük imkanları var. Mən Mingəçevirdən danışdım, inanın ki, Gəncəsi, Şəkisi, harası elə deyil ki. Və həqiqətən də bizim istər tarixi turizmdə, istər rekreasyon turizmdə, müalicəvi turizmdə, istərsə də ümumiyyətlə kulinariya deyən bir Azərbaycan mətbəxinin çox özəlliyi var. Bizdə olan dad, bizdə olan yağlılıq, bütün dünya deyir ki, diyet və s. ancaq gündən günə dünyada yağlı məhsulların satışı artır. Hər nə qədər də biz desək ki, hamımız diyetada oturmuşuq, inanız ki, qəlbimizin küncündə hamı bilir ki, dadlı yeməyin yəni, açdığı qapını heç nə açmır. O nöqtəyi nəzərdən həqiqətən də Azərbaycanımızda böyük imkanlar var və mən əminəm ki, gündən günə Azərbaycanda bu imkanlarımızı dəyərləndirən marketoloq nəsli də var. Mən Azərbaycan Azərbaycanın təhsil olur. Mən İqtisad Universitetində dərs deyirəm və mən orada həzz alıram ki, artıq tələbələr necə ürəklə marketing öyrənirlər. Mən çox sevinirəm ki, belə möhtəbər kanalda, belə möhtəbər aparıcılar bugün Mingəçevir mövzusunu açır. Bugün onlara da elə gəlir ki, Azərbaycanımızın çox böyük turizm imkanları var. Bilirsiniz, həmişə stakana baxmaq çox önəmlidir, daha necə baxırsan. Mən həmişə istəyirəm ki, pozitiv baxam, həmişə istəyirəm ki, müsbətləri görəm, həmişə istəyirəm ki, keçən illə müqayisədə ölkəmizə nə qədər çox xarici turist gəldiyini görəm. Və əminəm ki, siz ziyalı təbəqə, biz bir damcı marketoloqlar, böyük gənc nəsil elə bir Azərbaycanımızda bizneslər quracaqlar ki, inanız ki, günün birində, necə ki, mən əminəm ki, Mingəçevir Venesiyadan gözəldir, İnanız ki, bunu şərti İtaliyada yaşayan Romeo'nun padrugasıla biləcək və onlar da Azərbaycana, balayına gələcəklər. Mən bundan əminəm. Bunun üçün nə etmək lazımdır? Bunun üçün qolunu çirmələmək lazımdır. Bunun üçün nikbin pozitiv olmaq lazımdır. Bunun üçün pisləri yox, yaxşıları görmək lazımdır. Bunun üçün zəhmətsevər olmaq lazımdır. Bunun üçün Azərbaycanlı olmaq lazımdır. Məncə, tapacaq belə xüsusiyyətləri. Əslində, dediklərinizin hamısını təsdiqi üçün, haradası bir il bundan öncə biz Londonda olarkən Sherlock Holmes'un ev müzeyində idik və bütün o ev müzeyini gəzərkən həyat yoldaşım bizim, yəqin sizə tanıdığınız, yaxın dostumuz, bəli, dostumuz Tural bəy ancaq bunu təkrarlayırdı. Bu şəxs həyatda olmayıb. Biz nəyə görə onun istifadə etdiyi əşyalara bu qədər heyranlıqla baxırıq? Axı, insanlar niyə bu qədər aldanırlar? Onun yazı masası, onun yataq otağı istifadə etdiyi əşyalar. Diqqət edin, olmayan personaja pul veririk, ondan danışmırıq. Amma maraqlıdır ki, bugün bizim Nizami Gəncəvi kimi bir dahimiz var. Şəkidə Hacı dayı var və hamı onu bilir. Hacı dayı lətifəsi məncə hamıya. Amma Şəkidə bugünə kimi Hacı dayı muzeyi yoxdur. Bəhlul Danəndə kimi personajımız var. Amma Axundovun ev muzeyini götürək, nə qədər populyar eləyə bilmişik? Eynisi Tiflisdə də var. Olanları belə populyar eləyə bilmirik. Marketoloqlarımız günahkardır burada. Marketoloqlarımız, marketoloq yox, marketingimiz günahkardır. Ancaq mən sizə bir söz deyim, marketing ölkə iqtisadiyyatının aynasıdır. Biz övladımızın nəyisə pis bildiyinə görə müəllimi günahlandırmaq necə səhvdir də, yəni... Prosto bu valideynin öz məhsuliyyətini kənara tullamaqdır. Eləcə də bu günlərin bizdə niyə görə Axundovun muzeyi yoxdur, ay marketoloqlar, hara baxırsınız demək, inanız ki, necə valideyn başlayır müəllimi günahlandırmağa. Səhv daxı, müəllim yol görsədəndir. Valideyn uşağı düzgün istiqamətdə yönləndirən valideyndir. Eləcə də... Muzeylərin heç birində PR və ya marketing ştatı yoxdur. Məsələnin kökü bura gəlir. İlki müəllim, biz bugün istənilən mağazaya daxil olanda istər geyim, istər kosmetika, istər supermarket. Çıxanda kasada bizdən bu sualı soruşurlar. Bonus kartınız var. Biz deyirik ki, yoxdur, həmən sizə verim, doldurum bonus kartını. Biz də çox həvəsdir bonus kartı doldururuq. Və bugün insanların cüzdanında qalaq-qalaq bonus kartları var. Və açırsan portmanını, fikirləşirsən ki, portmanının içində yəqin pul olacaq. Portmanının içində pul yoxdur, ya ancaq bir 10 dənə mağazanın bonus kartı var. Və mənim də eyni zamanda, və heç vaxt da yararlanmamışam ama bonus kartlarından. Heç bilmirəm də nə zaman, nə qədər məbləğ olmalıdır ki, deyək ki, mənə bonus kartından faydalanım. Bonus kartlar da yəqin ki, bir marketing hiləsidir. Və ümumiyyətlə, bizə lazımdır mı? Biz cüzdanımızdan çıxaraq toluya onları, lazım deyil. O, əslində, marketoloqların o sahədə hələ tam inkişaf etməməsinin göstəricisidir. Mən yəqin ki, siz də görürsünüz. Hətta
mağaza o yana qalsın, internetdə bir xarici sayta girirsən, çaşırsan, nəyisə axtarırsan, inanırsın ki, yəni, bir il ərzində o sayt səni bezdirir. Falan şey istəyirsən, falan şey istəyirsən, sənə özəl məhsullar təklif edir. Bu günlərim əslində o bonus kartlarını bizim marketoloqlara biznes üçün böyük əhəmiyyəti var. Sadəcə Azərbaycanda marketingin yaşının azlığı, Azərbaycanda marketoloqların hələ-hələ şərti Sherlock Holmes muzeyini yarada bilməməsinə görə, hələ də CRM sistemini qura bilməsinə görə, ümumiyyətlə, dünya nəyə gedir? Dünya ona gedir ki, bir müştəri, bir məhsul. Bu günlərim, əgər Sovetin dövründə bizim analarımız neyini illərdir, sandığa qara pencəklər alıb yığırlardı ki, ucuz tapmışam, qara pencəklər, hamının bir 5 dənə qara pencəklər, hamının yox. Varlı adamların 5 dənə qara pencəyi olurdu, 10 dənə ax köynəyi, hamı bir-birinə bənziyirdi. Məsələn, bugünün xanımları necədir, bugünün bəyləri necədir? Mən baxıram, hər biriniz özünə görə stiliniz var. Və heç kim istəmir ki, mən filan kəs kim olum. Niyə görə? Çünki bugün sosial şəbəkələr elə, sosial Instagramlar, Facebooklar, bizi blogerlər bizi elə bir səviyyəyə gətirib ki, hər bir insan öz fərdiyyətini önə çıxartmaq istəyir. Mən deyə də rus dilində ya var, özünü təsdiq eləmək istəyir və bu dünya marketingi də ona doğru gedir ki, siz mağazaya girdiyiniz zaman onlar avtomatik sizə desinlər ki, filankəs xanım, xoş gəlmisiniz. Və bu paltarı bununla yaraşdırmaq sizə mükəmməl olar, bu sizə yaraşacaq, biz bunu bilirik. CRM o dediyiniz kartların əslində son məqsədi odur ki, onlar sizi o qədər gözəl tanısınlar ki, sizə lazım olan məhsulu sizə lazım olan vaxta təklif edə bilsinlər. İnanırıq ki, olacaq o. Mən bilmək istəyirəm. Onda atmayaq da hələ onları. Saxlayaq. Mən bilmək istəyirəm ki, bir-iki ilə açıqlayaq buradakı xüsusi olaraq Azərbaycan auditoriyasına, yəni Azərbaycanlıya, Azərbaycandakı alıcıya tətbiq etdiyiniz o xüsusi, hansı ki, deyək ki, Kotlerin bundan xəbəri yoxdur, bizim marketoloqların icadıdır. Bizim hədəf auditoriya təsir edən hilələr, ən çox işləyənlər hansıdır? Şərti kotler heç vaxt belə bilməz ki, Azərbaycanda toy sənayesi var. Bəli. Şərti kotler heç vaxt belə bilməz ki, cihizlik alındığı zaman, xına yaxdı var və ya cihizlik alındığı zaman önəmli olan qonaq mebelinin daha zərzibatlı olmasıdır. Səbəb nədir? Çünki o anda qonaqlar gələcəkdir o otağa və cihiz gətirən ailə görsədə bilsin ki, bax görürsünüzmü? Mən qızımı belə yerə... Zər də var. Bunu heç bir kotlerlər bilə bilməzlər. İnanız ki, Azərbaycanımızın özünə xas olan o qədər xüsusiyyətlər var. Müsbət, mənfi. Onlar başqa bir mövzudur da, yəni bu düzgündür, düzgün deyil. Ancaq bugünkü stereotiplər onu görsədir ki, Azərbaycan müştərisi, bir kərə Azərbaycan müştərisi hələlik brendlərə acıdır. O dediyiniz hililərə çox acıdır. Çünki bizi 70 il ərzində o qədər pressing eləyiblər, o qədər eyniləşdiriblər ki, bizim hələ valideynlərimiz düşünür ki, nə bilim, onlar supermarketə girirlər və o boyda böyük seçimi görüb ax çəkirlər. Çünki onlar o insanlardır ki, Sovet ərzində kalbasa sıralarına düzülürlərdi və axırıncı 50 nəfərə kalbasa çatmırdı. Mən düşünürəm ki, Azərbaycanımızın özünə xas olan marketing alətləri var və mən düşünürəm ki, Azərbaycan əhalisi qədər saf, təmiz, allanmağı bağışlamayan, ancaq eyni zamanda kompromisə gedən, mən Azərbaycanı çox sevirəm. Mən əminəm ki, Azərbaycan əhalisini, Azərbaycan müştərisini heç bir normal düşüncəli marketoloq allatmaz. Bir kərə allada da bilməz, çünki biz göz açıqıq. Ancaq allatsa belə o uzun müddətli olmaz. Və görəcəksiniz, 10 ildən sonra Azərbaycanda ədalətli marketing şah olacaq. Yaxşı, belə başa düşdü ki, yerli lokal formada bizi dediyinizə görə marketoloqlar çox da aldatmırlar. Amma Azərbaycan bazarına gəlmiş və müəyyən bir artıq imici formalaşmış hər birimizin çox istifadə etdiyimiz telefon markası var. Və bu telefon markası maraqlıdır ki, eyni keyfiyyəti təklif edən və qiymətcə daha ucuz başqa bir rəqibindən daha yaxşı satılır. Çünki o telefona sahib olmaq insanlar üçün cəmiyyətdə imic hesabı olunur. Bilmirəm nə qədər düzgündür ya səhvdir, amma belə bir məlumatlar var ki, həmin telefon şirkəti satışa yeni seriya telefonu buraxmamışdan öncə artıq istehlakçılarda olan telefon seriyasında müəyyən proqramında nasazlıqlar edir. Və mən telefonu istifadə edərkən, baxmayaraq ki, 10-cu nəsildir, 11-ci nəsil satışa çıxan kimi mənim telefonumda nasazlıqlar yaranır ki, mən gedim artıq yeni nəsil telefonlar alım. Bu strategiyada yoxsa hilədir, bu insanları aldatmaq deyil.
ən yuxarıdan baxsaq, mənim bir yaxın dostum var, onun bir sözü var, quş baxışı. İnanınız ki, məsələyə quş baxışı baxsaq, dünyanın ən böyük korporasiyası belə, korporasiyaları belə, dediyiniz şirkət dünyanın ən varlı şirkətidir. Düşünün ki, dünyanın ən varlı şirkəti belə, əgər bizim hilə adlandırdığımız amillərdən istifadə edirsə, deməli, biznes hansısa mənada aşağı-yuxarı hilələrin üzərində qurulur. Ancaq bir şeyi nəzər almaq lazımdır ki, heç kim bizə məcbur etmir ki, şərti 11-ci nəsil telefonu məhz o markadan alaq. Bizim özümüzün o markaya sevgimiz var. Sevgi də ürəklərdə olur. Sevgi də yaradıblar da marka. İmic var, incə sahib olmaq var, təsirat yaratmaq var. Elə bir markalar olsun ki, Azərbaycanımızda biz onlar haqqında elə düşünək və onlar da bizi məcbur etsin ki, inanız ki, bu hamımıza xeyirdir. Amma reallıq budur ki, dünənikdə yayılan xəbərdəki bu dünyaca nəhəng markanın biri telefonun yenilənmə proqramı göndərib və yenilənikdə telefon partiyib həndə. Və qısa bir açıqlama verib şirkət ki, istintaqımız davam edir. Və yaxud dünən sırağa gün yenə də daha bir böyük sosial şəbəkədə böyük bir partlayış olmuşdu ki, insanların şəxsi məlumatlarını kommersiya üzrə satılır. Biz siz 21-ci əsrdə yaşayırıq. Biz bugün danışa-danışa. Bəli. Bizim bütün danışıqlarımız... Hətta reklamlar ona görə uyğunlaşır. Yəni, bizim istifadə etdiyimiz daimi terminlər, əgər qlobal dünyada tanınırsa, ona uyğun reklamlar artıq bizə çıxar. Dünyada inqilab baş verib. Bu günlərim artıq sənayedə elə bir vəziyyətdir ki, insanlar bizi çox yaxşı başa düşürlər, bizi çox yaxşı tanıyırlar. Bu günlərim sosial şəbəkələr, şərti dediyiniz o böyük korporasiyalar, inanınız ki, bizi bizdən yaxşı tanıyırlar. Onlar çox yaxşı bilirlər ki, hansı dəqiqədə bizə nə görsətmək lazımdır ki, bizim kredit kartımız varsa, girib bunu ala bilək. Və mən hesab edirəm ki, bilsiniz, yenə də hansı tərəfdən baxırsan da, burada da nikbinlik var. İnanın ki, burada da müsbət tərəflər var. Biz burada da özümüz üçün imkanlar görməliyik. Biz görməliyik ki, artıq biznes inkişaf edir. Biz bu günləri hiss eləməliyik ki, insanlar şərti ictimai televiziyaya bir dənə burada baxırlar. Sonra YouTube-a girib bu verilişə baxırlar. Deməli, daha sistemli müştəri, baxıcı formalaşır. Mən hesab edirəm ki, hər bir addımda marketoloq xasiyyəti görsətmək lazımdır. Marketoloq xasiyyətinin də kökündə nikbinlik durur. Marketoloq nikbin deyilsə, onun atdığı bütün addımlar pis olacaq. Marketoloq gülümsəməyi bacarmalıdır. Və gülüşü insanları daha düzgün addımlara yönləndirməlidir. Məncə, siz də mükəmməl market olubsunuz. Daxil olanda bizi alıcılar, əgər təbəssümlə qarşılayırsa, biz ondan nəyəsə almaq istəyirik. Əgər qaşqabaqla bizi qarşılayırsa, nəyəsə bizi belə yaxşı yola salmışsa, xoşumuz gəlməsə, biz də almırıq və mağazadan çıxırıq. Mən sizə bir sirr açım. Gülüş qədər satışı artıracaq ikinci alət yoxdur. İnanın səmiyyətlə. Bütün qapları açır. Gülüş, təbəssüm, açmadığı qapı yoxdur. Bir təbəssüm insanın kaşlokundakı pulu çıxartmağa hazırdır. Bir də bu marketing hilələrinə təkcə böyüklər deyil, ən çox da məruz qalanlar, həm də az yaşlılar və uşaqlar olur. Uşaqlar daha çox nəyə məruz qalırlar? Bu, rəngli şokoladlar, sonra yoğurtlar, cizgi filmlərinin qəhrəmanlarının gəlincikləri və bunlar o qədər uşaqların şüuruna işləyib ki, uşaqlar gecə-gündüz o cizgi filmlərinin qəhrəmanlarını əldə etmək üçün düşünürlər və xəyallar qururlar. Və onlarla marketə daxil olmaq qeyri-mümkündür. Uşaqlarla necə uşaqları neyinək? Onları da məmnun etməyə çalışır valideynlər əlbəttə ki. Amma uşaqlara bir doyumsuzluq var, bilirsiniz. Yəni, bir Barbie-dən və yaxud da ki, bir o ad çəkmək istəmirəm, reklamalar, seriya şəklində buraxılan gəlinciklər var, yəqin özüm bilirsən, adını çəkmək istəmirəm. Nə qədər uşağı almaq olur? Uşaqda bir doyumsuzluq yaranır və ümumiyyətlə, psixologlar da deyir ki, uşaq nə qədər çox, uşağa nə qədər çox oyuncaq alırsınızsa, onda nə qədər çox doyumsuzluq yaranırsa, o gələcəkdə də elə olur. Yəni, bir doyumsuzluq olur insan, hər şey olur, amma yenidə uşaq insan doymur və məmnun olmur həyatında. Onda sualı belə qoyaq da, biz uşağı marketing elmi ilə neçə yaşından tanış eləyək? Belə olur, 5, 6, 7, 8 yaşında uşaq necə başa düşə bilər? Çox maraqlı bir dənə də ifadə var, deyir ki, uşağınıza tərbiyə verməyin, özünüzü uyğunlaşdırın. Məncə, məsəl üçün, bizim kollektivdə uşaqlar da elədi və yaxud işçilər də. Deyək ki, sən istəyirsən ki, hansısa bir əməkdaşın düzgün hərəkət eləsin. Çox sadə yolu var da, əməkdaşına qarşı düzgün davran. Əgər övladımızın, məndə də evdə,
Bizim evdə də bu çox aktual mövzudur. Yoldaşımla mütəmadə danışdığımız mövzudur. Və inanırsınız ki, YouTube-lar elə bir səviyyəyə gətirib ki, müasir uşaqlar kifayət qədər bazardan xəbərdardır. Bəli, bəli, nə satılır bilirlər. Təzə oyuncağın filan seriyası çıxır. Çox yaxşı bilirlər və belə deyək də, ixtisas bilikləri o sahədə yaxşıdır. Mən düşünürəm ki, bunun da sadə yolu odur ki, valideyn nümunə olmalıdır. Bilirsiniz, övladla və yaxud uşaqla güc tətbiq etmək və yaxud hansısa bir radikal addım atmaq sadəcə mümkün deyil. Yəni, özümüzü allatmaqdan başqa bir şey deyil. Nümunə olmaq lazımdır. Sevinmək lazımdır buna. Uşaq daha dünya görüşlü olur. Bu günlərim belə bir... Siz marketolog kimi yanaşır sizi, siz məsələyi... Bax, çox sadə bir məsələ var. Bugün bütün valideynlərin dərdi də, ax, deyir, bütün gün əlində telefon var. Niyə yox da? Axı, dərs valideyni, qalır axı. Axı, deməli, biz elə yönləndirməliyik ki, dərs onun əlində olsun. Telefon olması ona kömək etsin ki, dərsi oradan oxusun. İnanız ki, uşaqla güləşmək həmişə valideynin məğlubiyyəti ilə sonlanır. İstənilən güləşmədə uşaq qalib gəlir. Bəs, bilmək istəyirəm, uşaqlardan danışdıq. Belə başa düşdüm ki, marketoloqların ən çox sevdiyi kəsim uşaqlardır. Ona görə siz də belə tərəf saxlayırsınız. Biz siz gəlməzdən öncə Səma ilə danışdıq. Səma dedi ki, ən çox marketinq hiləsindən qurbanı olanlar qadınlardır. Mən də hesab edirəm ki, qadınların bəzənməsi də bir marketinq hiləsidir. Ən çox qurban olanlar kişilərdir. Ümumiyyətlə, necədir? Əlinizdə hər hansı bir statistika varmı sizin hədəf auditoriya arasında? Bu hilələrin ən böyük qurbanları kimlərdir? Sıralaya bilərikmi? Ümumiyyətlə, elm deyir ki, hansısa bir brendi gücləndirmək istəyirsənsə, o brend qadınlar tərəfindən sevilməlidir. Bu, belə bir ki, əlifbadır. Yəni, iş gəlir, bağlanır bizə. Mütləq qaydada. Və mən hesab edirəm ki, ola bilsin ki, kişilərə elə gəlir ki, həqiqətən də biznesi, dünyanı kişilər idarə edir. Ancaq inanız ki, kişiləri idarə edən kəsim qadınlardır. Hətta dünyanın ən böyük kişi brendləri, hansı ki, o məhsulu yalnız kişilər alırlar, öz reklamlarını qadın jurnallarında edirlər. Sırf avtomobil, hansı ki, birbaşı olaraq kişilər üçündür, qadınlara reklam olunur. Səbəb nədir? Çünki kişinin o avtomobili almaq istəyi qadın tərəfindən ona yönləndirilən itəliyir, əl dəymədən itəliyir. O nöqtəyə nəzərindən mən hesab edirəm ki, qadınlar biznesin şahıdır. Sözün tam mənasında. Və istənilən biznes adamı mütləq qaydada başa düşməlidir ki, onun məhsulunda qadınlar sevməlidir. Biz sizə təşəkkür edirik, İlkin bəy. Mənə maraqlıdır ki, biz sizinlə dəfələrlə eyni səhnədə olmuşuq, spiker olmuşuq, amma mən bu günlərim başa düşdüm ki, marketoloqlar həm də politoloqdurlar, həm də psixoloqlar. Çox politik cavablar verdiniz bizə. Çox sağ olun. Uğurlar arzulayırıq. Çox sağ olun. Çox sağ olun studiyamıza gəldiyiniz üçün. Bir neçə saniyədən sonra Diktabanın studiyasında davam edəcəyik. Diktabanlasınız, proqramımızı xəbərlərlə, maraqlı xəbərlərlə davam etdirmək istəyirik. Mənim üçün maraqlı olan xəbərlərdən biri hava ilə bağlıdır. Bugün Bakıda 15 dərəcə isti olacaq və Bakıda və Abşeron yarımadasında havanın temperaturu gecə 6-9, gündüz isə 10-15 dərəcə isti təşkil edəcək. Düşünürəm ki, həftə sonu... Bu, bizim tamaşaçılarımız üçün yaxşı xəbərdir. Efirdən əvvəl müzakirə edirdiniz ki, kim hara gedəcək, kim nəyə nəzərə də alaq ki, uşaqların payız tətili başlayıb. Bu, o deməkdir ki, artıq bir plan qura bilərik ki, həftə sonunu uşaqlarla birgə, mən artıq səhər tezdən öz balaca dostumla mesaj almışam ki, nəzərə al ki, bizim tətilimiz başladı. Hansı filmlərə baxa bilərik, hansı kitabları oxuya bilərik, hansı oyunları oynaya bilərik deyə bir siyahı tərtib eləmək. Portugaliyalı ulduzu Cristiano Ronaldo 4-cü uşağının anası Georgina Rodriguez ilə nişanlanıb. İddialara görə cütlük Londonda romantik şam yeməyi yiyərkən üzükləri ilə görülüblər. Ronaldo və sevgilisinin toy hazırlıqları başladığı da bildirilir və Ronaldo'nun evlənəcəyi barədə xəbərlər ötən ilin sentyabrında yayılmışdı. Rodriguez mərasimin doğuşdan sonra keçirilməyini istədiyinə görə toyu təxirə salıblar. Cütlük bir yaşlı qızları Alana, daşıyıcı anadan dünyaya gələn Eva və Mateo əkizləri ilə 8 yaşlı, həm də Cristiano Juniorla
İtaliyada yaşayırlar. Yəni, çox uşaqları var, amma qəribədir ki, o uşaqların sırasında bəziləri daşıyıcı anadan və hətta övladlığa götürdükləri də var. Çox maraqlı yanaşmaları var. Hətta mən tanıdığımız bir çox məşhur dünya ulduzlarının arasında da var ki, onlar övladlığa çoxlu sayda uşaqlar götürürlər. Baxmayaraq ki, öz uşaqları ilə bərabər böyüdürlər. Həmin çox maraqlı bir ana kimi. Yəni, insan öz evladı ilə ünsiyyətdə çox böyük səhvlər edə bilir. Yəni, problemlər yaşaya bilir. Maraqlıdır ki, çox sayılı və xüsusən də müxtəlif qitələrdən toplanmış, müxtəlif mental dəyərləri və genetik hər hansı bir informasiya daşıyan uşaqlar o ailədə necə yollaşırlar? Məncə, Səma, onlar o qədər insani və humanizm prinsipinə yanaşırlar ki, insanlara mərhəmət, xeyrxahlıq, təəssübkeşlik, yəni bu dəyərlərlə yanaşanda insan insanlara, o dünyanın hansı küncündən olur olsun bir insana analıq edə bilər. Yəni, ortaq dilləri mərhəmət olur. Bəli, ortaq dilləri mərhəmət olur, qayğı çəkmək olur, təəssübkeşlik olur və halından anlamaq olur. Yəni, bu anda insan həqiqətən də və əgər bu götürənlərin əksəriyyəti kimlərdir? Yəni, ulduzlardır. Maddi imkanları çox genişdir. Və yəqin fikirləşirlər ki, əgər mənim ailəsi olmayan və yaxud da ki, pis şəraitdə yaşayan bir insana ailə vermək, cəmiyyətə bir insan qazandırmaq kimi bir imkanım varsa, niyə bundan etməyim, niyə bundan faydalanmayayım? Yəni, dəyər fərqlidir. Bir də bildiyim qədərincə, bəzi ölkələrdə müxtəlif güzəşlər var. Əgər sən himayəyə övlad götürürsənsə, vergidən və s. müxtəlif orada güzəşlər nəzərə alınır. Bu da insanları stimullaşdırır övladlığa uşaq götürməklə bağlı. Bilmirəm, bəlkə... Ola bilər qızlar, amma yenə də belə hörmət, yəni bu insanların ürək genişliyinə əlbəttə hörmət sahibi ilə qeyd eləmək lazımdır. Çünki insanlar evinin qapısını ailəsi olmayan bir uşağa açır, nəhayətində bir uşaq ailə qazanır, bu çox dəyərlidir. Bu ənənənin ən qısa zamanda bizim də vərdişlərimiz, adətlərimiz halını alması, cəmiyyətimizə gəlməsini arzu edirəm. Siz biraz mental dəyərlər idarə etdiyi üçün biz fikirləşirik ki, özgənin uşağından bizə uşaq olmaz adlı bir yanlış bəli inancımız var. O bizi bəlkə də ondan saxlayır. Bir də nə isə deyəcəkdim, unutdum qızlar. Bununla bağlı, məhsə fikrim vardı evlatlara götürməklə bağlı. Və çox vaxt bu insanlar şikəst uşaqları evlatlığa götürürlər. Yəni, onlar onu evlatlığa götürürlər və onun müalicəsinə başlayırlar, müalicə edirlər və beləliklə belə bir insan qazandırmış olurlar cəmiyyətə. Təhsil verirlər. Əməlli başda ona ana, ata qayğısı, hətta bacı-qardaş qayğısı və diqqəti vermiş olurlar. Bu halından bizdə də rastlaşmaq olur. Bir neçə dəfə rast gəlmişəm ki, hər hansı fiziki məhdudiyyəti olan, məhrumiyyəti olan uşaqlardan evlatlığa götürən insanlar var ki, ailə verirlər o uşağa, müalicəsi ilə məşğul olurlar, sevincin dediyi kimi onları cəmiyyətə qazandırırlar. Amma çox təəssüfəyirəm ki, buna çox az-az rast gələ bilirik. Qızlar, mən xatırlayıram, bəlkə bir 15 il bundan öncə idi, İtaliyanın Azərbaycandakı bir səfri var idi, bir xanım, üzr istəyirəm, mən adını unutmuşam. O xanımın övladı yox idi. O Azərbaycandan uşaq evlərindən birində məhz fiziki qüsuru olan bir uşağı övladlığa götürmüşdü və bütün imkanlarını ona yönləndirmişdi ki, həmin uşağı bir balaca da olsa o fiziki məhdudiyyətlərini aradan qaldırsın. Mən bu yerdə tamaşaçılarımız üçün bir xatirəni danışmaq istəyirəm. Çünki bilirsiniz də, mən uzun müddət internat məzunlarının həyat hekayəsini yazmışam. Onları dinləyərkən maraqlı, bizim bilmədiyimiz internatlarda uşaq evlərində baş verən hekayələrdən xəbərim var. Deyir ki, birdən xəbər gəlirdi ki, sizi çağırırlar direktorun otağına. Burada iki şey ola bilərdi. Ya bizim nəsə səhvimiz olub, ya da bizi seçəcəklər. Və biz tez özümüzü bəzirməyə çalışırdıq. Və biz çalışırdıq ki, yaxşı görünək, sözə baxan kimi görünək, ağıllı görünək. Çox sevdiyim dostum Əlinin həyat hekayəsini yazanda, fotoqraf deyindi o, deyir ki, məndən soruşdu ki, bir Amerikalı gəlib, soruşub ki, ingilis dilində artıq keçirmişlər də, yəni uşaq səviyyəsində danışa bilirmiş. İngilis dilində soruşub ki, dərslərini necə oxuyursan?
deyib çox yaxşı oxuyuram və içində bir tərəddüd yaranıb ki, birdən inanmaz mənim yaxşı oxuduğuma. Amma deyib, bütün fikrimi ingilisçiyə çevirəmədim deyə direktora döndüm ki, deyin gözləsin, gedim gündəliyimi gətirim. Uşaq saflığı ilə və Amerikalı deyib ki, inanırıq, lazım deyil gündəliyinin arxasınca getmə deyə. Uşaqların məni bəyənərmi deyə bir tərəddüdləri var. Çox elə... Çox ağır tərəf. Sən ayaman kimi baxma bu məsələlərə. Xahiş edirəm, tamaşaçılarımıza mənfi təsir eləmə. Mən insanlar övladlığa uşaq götürsünlər deyə bu hekayəni danışıram. Mən də götürsünlər övladlığa. Ayaman deyil, yəni, bu insanlar cəmiyyətin bir parçası olmaz. Düşün ki, sən 10 nəfərin, 5 nəfərin qarşına çıxarırlar səni. Bu necə səhnədir ki, və məni bəyənəcəklər və bəyənməyəcəklər. Özgüvənləri. Özgüvənlə necə uşağın özgüvənlə bu mənfi təsir göstərə bilər? Heç bunu elə seçsinlər ki, uşaq özü hiss etməsin ki, məni seçmədilər deyə. Xarici dillərdə müxtəlif qaydalarda olur. Elə insan var ki, gəlir kənardan müşahidə edir. Hər hansı bir layihə çərçivəsində gəlir, uşaqları bir-bir tanıyır və içindən seçir. Bax, sizcə mən demək istəmirəm, bu nə hansı səhnə ilə məni assosiasiya olunur, səhnənin adını demək istəmirəm. Mən başa düşürəm səni, çünki bəyənəcəklər. Bunları da uşaqlar mənə danışanda da mən bu stresi keçirirdim. Amma yenə çalışıram bir pozitiv tərəfindən baxım. Çünki nəhayətində o uşaqların bir ailəyə qovuşmasının yolurası. Amma məsələn, xaricdə məncə uşaqlar oynayırlar hər hansı bir yerdə və valideyn eğer. Valideyn olmaq istəyən şəxs gəlir müəllimlə sadəcə kənardan müşahidə edir, suallarını verir, maraqlanır və daha sonra seçilir. Bu insana görə dəyişir. Məsəl üçün, mənim sizə haqqında danışdığım adam Amerika vətəndaşı olub. Bu hadisə 20 il öncəyən hadisəsini mən sizə danışıram. Amma başqa hallar olur. Məsəl üçün, insanlar uşaq evlərinə gəlib rəhbərliklə danışırlar ki, özümə oxşayan övlad istəyirəm, filan-filan cizgiləri olan uşaqlarınız varmı? Və yaxud belə bir uşaq gələrsə mənə xəbər edin deyən uşaqlar var. Amma bir şey var, bu uşaqların içində hər hansı tədbir çərçivəsində gedib tanış olanda ki, onların içindən öz uşaqlarını seçəsən, orada da artıq bir mərhələdən sonra uşaqlar sənə o qədər doğmaymış kimi yaxınlaşırlar ki, sən artıq görürsən ki, bu uşaqların alt şuurunda bir bəlkə məni övladlığa götürdü mesajı var. Gözləyisi var. Bəli, çünki bunu bir dəfə oxumuşdum bir araşdırmanı ki, uşaq evə internatlarda böyüyən uşaqların içindəki o sıralama ilə gələndə ən böyük arzulardan biri bir gün valideynlərim gələcək, ikincisi isə bir gün məni övladlığa götürəcəklərdir. Birincisində uşaq özü də özünü aldatdığını bilir, amma ikinci onun ümidi olaraq daha real, daha çox həqiqətə yaxın olduğundan, ona görə o artıq yaxınlaşdığı insanlar haqqında da belə bir xəyalı olur. Mən elə gəlir ki, onların bir gözlərində və təsəvvürlərində belə bir ailə portreti var və bu ailə portretində böyük bir hissə, yəni mozaika kimi böyük bir hissə boşdur. İstənilən bir insan o ailə portretinin mozaikasını tamamlamaq üçün dərhal yerinə qoyurlar onu ki, bu şəxs o mozaikanı tamamlaya bilər. Ona görə də biz ailələr olaraq bu şey çox açıq olmalıyıq. Ətrafımızda bu cür adımın qarşısında olan valideynlərə dəhşət dolu nəzərlərlə baxmamalıyıq ki, sən necə başqa tanımadığın bir uşağı ailəyə gətirəcəksən? Əksinə, əgər övlad sahibi olmaq istəyirsə, çox gözəl balalardılar. Onları evlərinizə gətirib ailənizin üzvü eləyə bilərsiniz. Bu çox gözəl bir addım olar. Xəbərlərimiz var mı? Başlayan qızlar, necə xəbərlərinə mi keçməliyik biz? Skrinləri keçməliyik. Əslində, sosial şəbəkə xəbərlərindən bayaq qeyd etdiyimiz nüansları da çox görürük və qəribədir ki, mən düzdür, öncəki mövzudan bir balaca da əlavəm etmək istəyirəm. Sosial şəbəkədə o insanlar böyüyüb hər hansı bir nöqtəyə gəlib çatanda müsalənin ən yaralı yeridir uğur hekayələri. Əslində, onlar özləri öz gücləri ilə, yəni uşaq evlərində böyüyən şəxslər hansı bir nöqtəyə gəlib çatanda əslində, onların hekayələri uğur hekayəsidir. Motivasiya olmalıdır. Nəinki bizə, əlimizdə olanların dəyərini bilməyə, həm də bugün uşaq evlərində böyüyən uşaqlar üçün ümid verici uğur hekayələrdir ki, yəni bizim ümidimiz var. Həftə sonuna yaxınlaşırıq. Burada Nərgiz Əzizova adlı bir
Facebook dostumuz, bilmirəm kimin dostudur, qızlar əri, oxudum sözürlü sayın. Deyəsən, Azərbaycanlı ailələrin bazar günü birgə istirahət edə bilməməyinin səbəbi toyların məhz həmin günə düşməyidir. Xüsusilə də qadınlar o tayda iştirak edəcəksə. Doğrudan da hər kəs axı toyunu altı və bazar şənbə günlərinə salır. Və toy mövsümü də başlayıb artıq. Olur ki, həftə sonu. Bəzən ailələrin istirahət etməməyinin əsas səbəblərindən biri o günlərə təsadüf edən qohumların, qonşuların və iş yoldaşlarının toy mərasimləri. Xüsusilə xanımlar üçün bu toya getmək artıq ətraf üçün bir stres halına alır. Bir neçə gün hazırlıq gedir. Hətta bir neçə həftə öncədən dəvətnamə hələ gəlməmiş xanımın hazırlıqları başlayır. Həyəcanı başlayır. Bu kişilər üçün ciddi bir stresə çevrilib qadının toya getməsi. Qələndər Məmmədli yenə çox. Gənc müəllim, biz tez-tez onun haqqında danışırıq, deyir ki, hər kəs eşi ilə evlənir, mən də işimlə. Yenə evliliklə bağlıdır. Hesab eləyirəm Qələndər müəllimə iş yerindən ev veriləcəyi ilə bağlı bir söz verilib. Nəsə belə bir söz atır. Ümid edirik ki, eşini də tapar, elə işdən tapar eşini də və ikisini də birləşdirər. Nə var idi sonrası da Səma? Çəki ilə bağlı var, başqalarının çəkisi ilə bağlı hər görəndə şəh vermək ehtiyacı nədən gəlir, irəli gəlir görəsən? Arıqlamısan, kökəlmisən, niyə axı, nə lazımdır sizə 2 kilo pi, çox maraqlı bir statusdur, yəni bu da doğru deyilir. Etik qarşılaşanda əlbəttə etik deyil, sən kökəlmisən, sən arıqlamısan demək, əgər kökəlmişəm, demək tərbindəyəm, bəli, əgər arıqlamışamsa demək, mən buna əmək vermişəm, amma bunu belə çatan kimin sənin üzünə demək, nə qədər doğru? Bəzən arıqlamısan demək, qadınların komplimenti kimi qəbul edir, ona görə ki, arıqlamışam, nə yaxşı, komplimenti. Gələ biz bütün komplimentin necə deməli bunu müzakirə edək, çünki komplimentin təhqirin arasında çox incə bir cizgi var. Onu haçan keçirsən, o fəlakət nə vaxt baş verir, o barədə gərək biz bir gün tamaşaçılarımıza ətraflı danışaq, amma sırada anonslarımız var. Bura əlaçıların yarışdı. Əlaçı məktəblər üçün... Diktabanlasız və biz qızlar mövzu üzərində diktabanla gəzə-gəzə gəldik çıxdıq cümə gününün ikinci saatına. Bu o deməkdir ki, bizim studiyada özümüzün də böyük maraqla gözlədiyimiz bir qonağımız var və ondan ilk sualımızı soruşacaq. Görək diktabanla nələr üzərində gəzmək olmaz, sonra isə geniş söhbətimizə başlayacaq. Qonağımız Bakı Dövlət Universitetinin Jurnalistika Fakültəsinin Jurnalistika Nəzəriyyəsi və Təcrübəsi Kafedrasının müdiri Profesor Cəhangir Məmmədidir. Cəhangir Məmmədidir, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz, Cəhangir Məmmədidir. Sizi görmək çox xoşdur. Mən də doğmaların içindəyəm. Heç belə avradı olmamışdım. Doğmalar bir tərəfdən ona görə ki, biz çoxumuz bir-birimizə yaxından tanırıq hamımız. İkincisi deyil, mən də jurnalistim. Yəni bu mənada doğmalar. Biz birimizə çox doğmayıqdır. Həm bir jurnalist kimi, həm bir ziyalımız kimi bilmək istəyirəm ki, sizə görə hansı mövzular üzərində diktabanla gəzmək olmaz və hansı mövzuları diktabanlarla müzakirə eləmək olmaz? Elə bunu əgər ümumiləşdirsək, belə deyərdim ki, müqəddəs mövzuların üzərində diktabanla gəzmək olmaz. Çünki doğrudan da elə müqəddəs anlayışlar var, elə müqəddəs obyektlər var ki, orada çox ehtiyatlı olmaq lazımdır. Məsələn, deyək ki, vətəndaşlıq ləyaqətidir, vətəndaşlıqdır, azərbaycançılıqdır, vətəndir, vətən sevgisidir, ordudur, ordu quruculuğudur. İnanın ki, bəzən tutaq ki, orduda bir balaca nəsə səhv oldu. İki əskər bir-birindən dalaşdı. Bunu müzakirəyə çıxaran kimi çıxarırlar da bilirsiniz harada, sosial şəbəkələrdə. Elə bilirlər ki, biz ermənilərdən götürürük, Ermənistanın saatlərindən götürürük, biz də deyirik ki, burada nə var, nə yox, aləm dağılır. Onlar da o cür faktlardan istifadə edirlər. Ona görə də o müqəddəs hesab elədiyimiz
obyektlərin üzərində, anlayışların üzərində diktabanla gəzmək olmaz. Bəs diktabanla ilə nələri danışmaq olar, nələri danışmaq olmaz? Amma çox şeydən danışmaq olar. Bax, mən bayaqdan qulaq asırdım, sizdə qonağınız vardı, çox maraqlı qonağıdır. Mənim üçün oradan biraz oturdum və xeyli qulaq asırdım ki, nədən danışır. Və ümumiyyətlə, mən sizin proqrama səhər-səhər bəzən sizin proqram məni işə gecikdirir. Hətta. Çünki işdə gedəndə orada da televizorun qabağında oturma olmur. Hərçənd də jurnalistika fakültəsində biz hətta deyə bilərik ki, oturmuşuq televizorun qabağında, çünki bu bizim işimizdir. Amma baxıram, yəni orada ayrı işlər, orada dərsə giririk, rektoratdan çağırırlar, 100 dənə iş var da, ona görə oturmaq olmur televizorun qabağında. Buna görə də sizə belə fragmentar baxa bilirəm, yarım saat baxıram. Bəzən olur, əlbəttə elə olur ki, işim yoxdur, ciddi bir iş yoxdur, axıra qədər baxıram. Yəni, sizin qoyduğunuz mövzular sözün həqiqi mənzində, ictimai rəydə çox ciddi ictimai maraq doğurur. İctimai maraq da televiziyanın ən böyük keyfiyyətidir. Bilirsiniz, bu milli maraqlar, ictimai maraqlar. Milli maraqlar birbaşa dövlət, dövlətçilik, sərhəd, torpaqların qayıtması və s. İctimai maraq televiziyanın, jurnalistikanın ictimaiyyətə yönəlik fəaliyyətidir ki, elə eləyəsən ki, ictimaiyyət səni bəyənsin, ictimaiyyət səni qəbul eləsin. Diktabanın verilişlərində, proqramlarında mən o mövzuları çox dinləyirəm, eşidirəm, görürəm. Və ona görə də proqram mənim üçün çox doğmaqdır. Sizdən bunları eşitmək üçümüz üçün də qürur vericidir. Çünki bir müəllim tövsiyəsi müəllim dəyər almış oluruq. Cəhəngi müəllim, siz yüzlərlə jurnalistin müəllimisiniz və tələbələrini sizi çox sevir və hər zaman sizin adınız gələndə hər kəsi təbəssümlə xatırlayır. Cəhəngi müəllim, bax, bugün siz auditoriya daxil olanda jurnalistlərə daha çox çatdırmaq istədiyiniz hansı mövzulardır? Yəni, deyək ki, 15 il, 20 il əvvəl ki, jurnalistlərə nəyi çatdırırdınız, nəyi çatdırmaq istəyirdiniz? Bugün auditoriyaya girəndə siz tələbələrinizə daha çox nəyi çatdırmaq istəyirsiniz? Dünya dəyişir, cavanlar da dəyişir. Bu informasiya texnologiyası bütövlükdə dünyanı və cəmiyyəti dəyişdiyi kimi birbaşa cavanları daha çox dəyişir. Ona görə də auditoriyaya girəndə gərək cavanların, müasir cavanların, indiki tələbələrin nəyi istədiyini gərək biləsin. Etiraf edeyim ki, müəllim var ki, xüsusilə yaşlı müəllimlər, bütövlükdə elə universitetin bütün fakültələrində belə keyfiyyətlər olur. Ki, o müəllimlər o vəziyyəti nəzərə ala bilmirlər. Almırlar yox, ala bilmirlər. Yəni, müasirləşə bilmirlər. Müəllim müasirləşməsə, müasirləşmiş gəncliyin qabağında o əlbəttə narahat vəziyyətdə qalacaq. Ona görə də auditoriyaya girəndə birinci onu fikirləşsə, əlbəttə birinci mövzumuz var. Amma o mövzunu müasirləşdirib indi demək lazımdır. Məsələn, tutaq ki, Sovet ideologiyası sistemi zamanı, Sovet senzurası sistemi zamanı çox şey demək olmurdu, yaxud da elə deməliydin ki, bu Sovet ideologiyasına uyğun olsun. Bugün böyük bir sərbəstlik verilir. Özlərimizdir, Azərbaycan demokratik ölkələr sırasında çox ciddi bir yer tutur. Biz istədiyimiz şəkildə danışa bilirik. Amma müəllim bilməlidir ki, o nə qədər istəməlidir və bu tələbə nə qədər, nəyi istəyir. Bu mənada hər bir mövzunun özünün müasirlik səviyyəsi var. Bax, məsələn, deyək ki, informasiya texnologiyası. Bugün informasiya texnologiyası olmadan auditoriyaya girmək olmaz. Yəni, ağıllı lövhələr var, proyektor deyirlər, bu var, bundan göstərməlisən, saytlara girməlisən, axşamdan sən bilməlisən ki, bugün sənin mövzunla bağlı saytlarda nələr deyilib, mənfi münasibət, müsbət münasibət, hansı mövzu daha çox deməli, müzakirəyə səbəb olub və s. Bunları bilmədən auditoriyaya girmək olmaz. Ona görə də mənim yaşlılara da, öz həmyaşıdlarıma da məsləhətim budur ki, mən fakültədə bunu biz eləyirik, amma bütövlükdə müəllim sisteminə demək istəyirəm ki, mütləq müasirlərlə müasirləşmək lazımdır. Ayrı yolu yoxdur və jurnalistikanın da elə qaydaları var ki,
bu qaydaları bugün qərb jurnalistikasından alıb bura tətbiq eləmək lazımdır. Amma bir şey var, məsələn, mən deyək ki, qərbdə jurnalistika nəzərlər və bütövlükdə qərb mətbuatı bizə belə bir şey təlqin edir ki, informasiyanın vətəni yoxdur. Hı-hı. Jurnalistin vətəndaşlığından əvvəl o jurnalistdir. Amma necə olur ki, məsələn, Fransada jurnalist əvvəlcə, mən əvvəlcə vətəndaşım, sonra jurnalistim. Fransa kimi bir ölkə ki, yeri gəlində dünyaya meydan oxuyur. Ona görə də mən birinci növbədə həmişə tələbələrə azərbaycançılıq, vətəndaşlıq ləyaqəti, hansı informasiyanı vermək olar, hansını olmaz prinsipinlə yanaşıram mühazirələrimə. Və informasiyanı vermək olar, vermək olmaz bu senzura söhbəti deyil. Bu, jurnalistin özünün vətəndaşlıq qeyrətindən, vətəndaşlıq ləyaqətindən, ondan doğan bir şeydir. Ona görə də auditoriyaya gələndə bütün bunları nəzərə alırıq. Cəhangir müəllim, çox maraqlıdır ki, jurnalistika sahəsində istedad çox önəmli faktorlardan biridir və həll edici bir şeydir. Ancaq təəssüf ki, jurnalistika fakültəsi özünün tələbələrini toplayarkən heç də istedadı həmişə önəmli saymır. Həmkarlarınızın da sırasında elə uğurlu jurnalistlər var ki, onlar jurnalistika fakültəsinin məzunları deyil. Sizcə, ümumiyyətlə, parlaq jurnalist fəaliyyəti üçün jurnalistika fakültəsinin məzunu olmaq nə dərəcədə önəmlidir? Mən Səmanın fikrinə bir dəstək vermək istəyirəm. Bilirsiniz də, mən ixtisasca rejissoram. Jurnalistikanı sizin tələbəniz olan böyük bacımdan öyrənmişəm. Və daima jurnalistika fakültəsinin məzunu olan və bugün mətbuatda olan insanların iradına tuş gəlirəm ki, mən və mənim kimi mətbuatda olan onlarla, hətta bəzən deyərdim yüzlərlə qeyri-ixtisaslı jurnalistlər, biz o irada tuş gəlirik ki, siz ixtisasca jurnalist deyilsiniz. Yəni, həqiqətənmi jurnalistika ilə bu diplomunda mütləq jurnalist yazılan, ixtisasca jurnalistlər məşğul olmalıdır? Yox, mən burada qısqançlıq eləyə bilmərəm. Çünki mən bütövlükdə nəzəriyyə ilə məşğulam, jurnalistika ilə, media sistemi ilə məşğulam. Ona görə də mən deyim ki, o qədər səviyyəli insanlar olur. Tibb universitetindən gəlir, iqtisad universitetindən gəlir, lab kənd təsərrüfatı universitetindən gəlir və onlar elə anadan elə bil ki, jurnalist kimi doğulurlar. Bax, belə bir sual qoyulur. Jurnalist doğulur mu, jurnalist olur mu? Bax, doğulur mu sualının qarşısında budur ki, siz deyən kimi o hər hansı bir peşəyə yiyələnibdir, amma sonra özünü jurnalistika aləmində tapır. Bunlar istedaddırlar, bunlar jurnalist kimi doğulublar. Bir dəfə jurnalist olur mu? Yəni, bu jurnalisti bu Türkiyə türkəsindəndir deyə mən belə ifadə edirəm. O, alimlərdən birinin ifadəsidir. Jurnalist olur mu? Artıq jurnalistika fakültəsinin, jurnalistika ixtisasının yeridir. Amma bir şey deyim sizə. Məsələn, baxın sosial şəbəkələrə. Sosial şəbəkələrdə hadisələri necə təqdim edirlər? Hadisələri necə təhrif edirlər? Bir saytı oxutmaq üçün başlıqları sərlüfələdir. Necə min dəfə ifadə görə bir ləyaqətsiz dəstəni seçirlər, güya belə bir cəsarət edirlər filan, sərlifələrlə bizi ora gəlb eləmək istəyirlər. Bax, bunlar heç vaxt jurnalist ola bilməz. Amma sizin dedikləriniz, jurnalistikanı qutarmayıb, amma jurnalistikanı, bizim yüzlərlə elə jurnalistimiz var ki, sözün həqiqi mənimdə istedaddırlar. Bunları, heç vaxt bunları inkar eləmək olmaz. Mənim elə çox istədiyim adamlar var. Yanımıza da Qənirə Paşayev ilə bir yerdə işləyirdi. Tibb bilisini qutarmış bir adamdır. Kimdən geri qalırdı? Hansı jurnalistika fakültəsinin məzunundan geri qalırdı və s. Belə bir, o qədər tanıdığımda mən ad çəkmək istəmirəm o qədər. Jurnalistikada olanların adını çəkmək istəmirəm. Çünki biraz reklam tipi olar. Amma bir şey dedim. Jurnalistika fakültəsində bir sıra predmetlər var ki, onu keçəndən sonra, yəni o predmetləri tədris eləyəndən sonra tələbədə, məsələn, deyək ki, kütləvi informasiya vasitələrinin hüquqi tənzimlənməsi. Bu hüququ bilməlidir. Kütləvi informasiya vasitələri, jurnalistika peşəsinin etik normaları və s. Bax, bu tipli şeylər keçilməmiş, onları keçməyən adamlar uzun müddət səhvlərə yol verirlər. Amma bizim fakültədə bunlar tədris olunur deyə
o bilir nədən, nəyə, hara qədər getməlidir. Məsələn, inanın ki, mən görmüşəm, polis meşədə, deyək ki, belə, kebabxanalarda filanlarda olan mündəfizlikdən fırıldaqları çəkmək üçün qapı döyür. Kebabxananın qapısı bağlıdır. Orada da bir kişi, bir qadın çıxır və adın soruşur. Sən adın nədir, niyə buradasın? Adın nədir, harada yaşayırsan? Hamısını olduğu kimi deyir və bilirsiniz, bu hadisədən sonra o qadının, o kişinin nəslində onların başına hansı oyunlar gəlir. Məsələn, onların hətta səsi də dəyişilməlidir. Öz səsi ilə də vermək olmaz ona. Ünvanın vermək olmaz. Onun adını vermək olmaz. Şərti adına vermək lazımdır. Qəzet səhifələrində də belədir. O, əsl o dediyiniz jurnalistikadan da gəlməyənlər ona görə bu işləri görə bilirlər ki, onlar elə bunu bilirlər. Amma bütün bir dəstə var ki, bu dəqiqə Azərbaycanda 5000-dən çox qəzet qeydə alınır. Təsəvvür edirsiniz, elə bir Azərbaycan sözü ilə əlaqədar bir 50-yə yaxın qəzet var. Yazıq Azərbaycan qəzeti, qalıb Azərbaycanın ən mötəbər qəzeti, qalıb ortada bu Azərbaycan filan, Azərbaycan filan. Bax, onu da nəzərə almaq lazımdır. Amma bunu da nəzərə alın ki, hər bir peşənin həm də tədris zadı var da, yəni tədris prosesi var. O prosesi keçəndə bəlkə biraz da mükəmməl alınır. Ona görə jurnalistika fakültəsinin, siz deyən kimi, bitirənlərin böyük bir əksəriyyəti həqiqətən də işə yaramır, peşəkarlığa yaramır. Xüsusilə təzə nəsildə bu özünü daha çox göstərir. Bilirsiniz, gəlin açıq deyək, bu yeni nəsildə kitab oxumağa meyli yoxdur. Mühazirəyə ciddi qulaq asmaq meyli yoxdur. Bax, mən universitetdə Metod Şuranın idarə heyətini üzrəm. Hər hansı bir fakültədə narahatlıq yaranında da müəllimi indi cəzalandırmaq lazımdır. Video kamerada məlum olur ki, bu yaxşı dərs keçə bilmir. Biz onu müzakirə eləyəndə müəllimlərin hamısının birinci sözü bu olur ki, git sən orada görümsən o auditoriyada normal dərs keçə bilərsən, yoxsa yox. Bax, belə bir gənclik yetişir. Bu gəncliyin içində çox belə vətənlə, sevgi ilə yanaşan insanlar, cavanlar var, istedadlar var. Amma bütövlükdə, məsələn, 90 nəfərin içərisində bir auditoriyada bunları telefondan ayırmaq olmuş. Bəlkə kimsə elə bil ki, belə bir söhbət oldu ki, haradasa telefonları, məsələn, Fransada dərsə gələnlərin telefonuna qadağan edirlər. Bizim universitetdə telefonu auditoriyada söndür deyəndə də bir narazılıq yaranır tələbə arasında. Amma mən o fikir deyəm ki, o telefonları həqiqətən söndürmək lazımdır və çünki dərsə mani olur. Gəlin, mən biraz deyəsən uzaqlaşdım. Jurnalistika fakültəsini qutarmaq o qədər də vacib deyil. Oturmuşsunuz da burada. Azərbaycan tamaşaçısı görür sizi. O qədər də vacib deyil, amma istedadlar üçün, hamı üçün yox. Jurnalistika fakültəsini qutaranlar isə, bütövlükdə onlar hamısı jurnalist olmalıdır. İndi olmursa, bəzən deyirəm, 30 nəfərdən 5 nəfər jurnalist olur. Allahımıza şükür edirik ki, 5 nəfər gəldi jurnalist olur. Amma tədrisi aparmaq lazımdır. Operativlik yoxsa dəqiqlik, Cahangir müəllim? Məsələn, siz saytlarla çəkdiniz, indi ki, saytlar oxucu cəlb etmək üçün müxtəlif başlıqlar verirlər və yaxud da ki, yoxlanılmayan məlumatlar verirlər. Bu mənada dəqiqlik yoxsa ki, operativlik? Bu jurnalistikanın, xüsusilə xəbər jurnalistikasının qarşısındakı ən böyük sualdır. Operativlik ilə dəqiqlik bir-birini narahatlıq yaradır. Yəni, dəqiq olma, operativlik budur ki, sən birinci, sən birinci verməlisən, sən oxusunlar. Əziz Nesin'də, məşhur Türk yazısında bir şey var, bir hekayə tipli bir yazı var. Deyir ki, bir dəfə bir Amerikadan bir dəstə nümayəndə gəlir Türkiyəyə, səhər gələcək tezdən. Bir də İsveçrədən də cin sinəklər gətirirlər. Jurnalistlər redaktor tapşırır ki, sizdən tez bunu verən olmasın. Səhər jurnalistlər yürürlər qabağına, bunların nümayəndə heyətini Amerikadan qarşılayırlar, cin sinəkləri İsveçrədən qarşılayırlar, çəkirlər, gətirirlər, şəkilləri verir qəzetə, qəzetdə o qədər tələsir ki, cin sinəklərin altından yazır,
Türkiyəyə gəlmiş Amerika nümayəndələri. Nümayəndələrin altında yazır ki, İsveçrədən Türkiyəyə gələn cin sinəklər. Yəni, bu dərəcədə o operativlik narahatlıq yaradan bir şeydir. Amma operativliyi tullamaq olmaz, ondan imtina eləmək olmaz. Çünki indi reyting deyilən bir dərdimiz var. O dərdi həll eləmək üçün operativlik mütləq lazımdır. Amma orada o qədər peşəkar olmaq lazımdır ki, yəni, bəlkə də deyim ki, oxucu üçün, tamaşaçı üçün yəqin ki, obyektivlik operativlikdən əvvəldir. Obyektivlik çox vacibdir. Belə şey, obyektiv olmayanda bir dəfə yalan deyərsən, Azərbaycanda bir misal var xalqda, yalancının evi yandı, heç kim inanmadı. Bir dəfə yalan deyərsən, biraz keçərlər üstündən, ikinci dəfədən sonra nə efirə baxarlar o proqrama, nə o qəzət oxuyarlar, nə o sayt oxuyarlar. Bax, Azərbaycanda yüzlərlə sayt var. Siz də etiraf edirsiniz ki, onların heç də hamısı oxunmur axı. Oxunan 7-8-10 sayt var. Ona görə ki, o saytlar dəqiqliyə və operativliyə paralel şəkildə əməl edirlər. Cəngir mən, reyting adlı bir bəlamız var dediniz. Bilmək istəyirəm, bugün müşahidə eləmirsinizmi? Peşəkarlıq reytinga uduzur mu? Peşəkarlıq əlbəttə, yəqin ki, uduzur. Uduzmasın deyə nə eləyə bilər? Belə deyə də, bax, o reytinga görə bəzən hətta ifadələrdə, qəzet yazılarında, sərlövhələrdə mütləq elə vəziyyət yaratmaq istəyirlər ki, onu tıklasınlar, oxusunlar mütləq. Orada peşəkarlığı ikinci sıraya qoyurlar. Özdə bəzən biraz da qəsdən qoyurlar. Amma peşəkarlıq elə şeydir ki, peşəkarlıq olan yerdə, teleproqramda, qəzet səhifəsində, nə bilim, saytlarda və s. peşəkarlıq varsa və oxucu, tamaşaçı bir dəfəli inanırsə ki, burada peşəkarlıq var, mütləq onu oxuyacaq. Orada, belə deyək, bir də bir şey deyək, bu reytingi əslində nəzəri məsələlərə qalsa ikinci plana çəkmək daha yaxşı olardı. Çünki peşəkarlıq o qədər gücdürük. Elə sən peşəkar olsan, onsuz da reyting mütləq olacaq. Və ona görə də peşəkarlıq birinci, reytingə sonra baxarıq. Bax, belə olmalıdır. Peşəkarlaşmağımız üçün daim oxumalıyıq və əcnəbi ölkələrdən nümunələr götürməliyik. Sizcə, mental dəyərlərimizin nəzərə alsaq, qonşularımızdan, ətrafımızdan kimdən öyrənək? Misal üçün, son illər Rusiya televiziyası məişət şovları ilə gündəmə gəlir. Türkiyə televiziyası həddindən artıq sayda seriallara insanlar alü deyilir. Biz kimdən öyrənək daha da peşəkar olmaq üçün? Mənə elə gəl ki, bax, gəlin oradan mən başlayayım ki, İctimai televiziya elə bil ki, son vaxtlar xeyli dərəcədə öyrənib gəlir. Hiss olunur da, proqramlarda yenilik var, müasirlik var, aparıcılar təzələnib, müasirləşib və s. Bax, bunlar haradan gəlir? Əvvəla birinci növbədə istedaddan gəlir. O adamlar ki, indi burada rəhbər deyilir. Bunların istedadı var. İkinci də o, əlbəttə onlar da dünya təcrübəsindən bəhrələniblər. Məsələn, deyək ki, Türkiyədə, Rusiyada bildiyimiz dilləri deyək də, mənim bildiyim dillər. Burada olan televiziya kanallarında həqiqətən çox gözəl proqramlar var. Biz yavaş-yavaş o tərəfə meyillənirik, o tərəfə deyəndə peşəkarlığımızı o istiqamətdə yönəltməyə başlayırıq. Rusiyanın özündə də, bax, məsələn, Sivodni Veçirim, ORT-də belə bir proqram var. Bir yaxınlarda, bir iki ay içərimlərdə, bax, bizim Müslüm Magomayev haqqında 2 saat yarımlıq orada proqram getdi. Mən oradan aralana bilmədim. Ona görə ki, birincisi, əlbəttə orada çox böyük xərç qoyurlar. Bugünkü kasıb Rusiya yenə də o xərci qoyur. Yəni, onların birisi xərç qoymadan eləmək olmur. Gərək biraz maliyyə məsələləri ciddi olsun, böyük olsun və s. Rusiyada da elə proqramlar var, Türkiyada elə proqramlar var. Və indi bizə bir sıra ictimai televiziyanın özünə dünyada, beynəlxalq miqyasda tanınmış, bəyənilmiş, çox ciddi reytingi olan proqramlar gəldi, çıxdı. Birisi cəmat ona necə, çox diqqətlə baxırlar ki, və o proqramlar bizim televiziyada da sözün həqiqi mənasında ciddi şəkildə özünü göstərir və ciddi reyting qazanmağa başlayır. Bu mənədə dünya təcrübəsindən öyrənmək lazımdır. O, Amerika televiziyalarında çox baha
məsələn bir opera Opera Winfrey. Onun proqramında bilirsiniz neçəyə başa gəlir onun şov proqramları. Bir dəfə o öz proqramında oturmuş auditoriya, 50 nəfər adam oturur. Onların hər birinə bir avtomobil bağışladı. Və hər birinə qoşa-qoşa dünya turuna çıxmağı baxdı. Bilmərim, o Femunfri ən varlı qara dəri qadındır. Hə, o çox varlı. Ən varlı qara dəri qadındır. Biz bir min iləşdik onlara yaxınlaşdıq. O da böyük. Biz, amma onu deyəndə, Azərbaycan gerçəkliyi çox ciddi inkişafdadır. Bu inkişaf bizi gətirib onlara yaxınlaşdırır. Tamam, olmasa da. Gəlib yaxınlaşır. Cəngil, mən öyrənməkdən dedi, özür istəyirəm, sevinç. Öyrənməyin yaxşı yoxdur da, bəzi müəllimlər də deyir ki, mən tələbələrimdən də nəsə öyrənirəm, gənclikdən də nəsə öyrənirəm. Siz də olunmu belə hal? Nəsə öyrən, çünki dediniz ki, indiki gənclik biraz çətindir, oxumur, telefondan qopmur. Onlardan nəsə öyrənmək mümkünmü? Öyrənirsiniz mi? Öyrənirsinizsə, nə öyrənirsiniz indiki gənclikdən, tələbələrinizdən? İnanın ki, bax, bizim... Mən birinci dəfə auditoriyaya girəndə, birinci onu deyirəm, birinci dəfə girirəm səhərdir o auditoriyaya, elə mən birinci kursda dərsdirim. Birinci onlara deyirəm ki, əgər mən sizə nəsə öyrətməyə çalışırım, amma mən sizdən də nəsə öyrənməsəm, onda mən bu auditoriyanı savasız hesab edəcəm. Lev Landau, Bakılı Nobel mükafatı laureatı, hər dəfə dərsə girəndə auditoriyaya, təzə auditoriyaya girəndə deyərmiş ki, gəlin tanış olaq, məsələn, 25-ci kurs tələbəsi Lev Landau. Yəni, mən də sizin kimi tələbəyim. 35-ci kurs tələbəsi Lev Landau. Müəllim əslində auditoriyaya bu cür gəlməlidir. Sözün həqiqə mənimdir, bəyək mən gəncliyi biraz tənqid elədim. Var ufaqlar, amma bütövlükdə onu da dedim ki, onların içində çox böyük istedadlar var. Həqiqətən, məsələn, tələbələrin biri bir dəfə Dostoyevskidən, Şukşindən danışırdım. Mən dərsdən bir az kənara o cür çıxıram ki, bunlarda informasiya genişliyi olsun da. Və o zaman Dostoyevskidən tələbə o qədər gözəl şeylər dedi mənə. Mən çox razı qaldım. Sonra mənim də o bir dəqiqə mənim yanımdadır. Hər dəfə böyrümdə hərləyirəm. Deyirəm ki, səni qoruyacam. Görürəm ki, doğrudan savadlıdır. Allah qoysa, üçüncü kursda dördə keçdim, gəlində, sonra magistratura, aspiranturaya onu qoruyacam. Yəni, bax, belə keyfiyyətlər də var. Həqiqətən, müəllim öz tələbəsindən öyrənməyəcəksə, deməli, o tələbiyə heç nə öyrətməyik. Bu var. Cəngil bəyəm, siz bəyək Ofra Winfrey-in adını çəkdiniz. Bir də Larry King var. Mən xatırlayıram ki, Larry King sizin ən sevdiyiniz televiziya jurnalistlərindən. Çünki siz çox tez-siz ondan misallar gətirdiniz. Sizdən sonra, sizin vasitənizlə biz uzun illər öncə Larry King-dən kim olduğunu bildik. Onun məşhur kitabını oxuduq. Və Larry King-i uğura aparan, televiziya kariyerasında uğura aparan xüsusiyyətlərindən biri onun səmimiyyəti oldu. O deyirdi ki, tamaşaçı ilə nə düşündüyünüzlə yanaşın, nə hiss etdiyinizi də paylaşın. Və bu, o dövrdə bizim üçün çox önəmli bir mesaj idi ki, yəni tamaşaçı ilə necə səmimi olmaq lazımdır. İlk efirinin həyəcanını danışmışdı. Bəli, ilk efirinin həyəcanını. Və bilirsə, televiziyada, ümumiyyətlə, jurnalistikada ən çətin janr intervyu janrıdır və Larry King-də intervyu janrının kralı hesabıdır. Maraqlıdır mənə, siz Azərbaycanda, məsəl üçün, intervyu janrında ən sevdiyiniz jurnalist kimdir? Ad çəkək xaiş edirəm. Ad çəkək. Larry King-dən bir anı deyim. Demək, Rusiyada Kursk gəmisi bir neçə il bundan qalab batmışdı. Çox ciddi hadisə idi, dəhşətli hadisə idi. Ondan təxminən bir ay sonra Larry King Putin-dən müsahibə götürür Rusiyanın prezidentini. Birinci sualı bu, o da bir aşırmalı bir köynəyində gəldi Larry King. Birinci sualı bu oldu ki, Rusça bunu verirdi rəndə. Что с лодкой? Heç bir salamsız, kəlamsız. Bax, bəyəqlər, siz mənlə burada salamlaşmasaydınız, bir balaca məni özümə gətirməsəydiniz, adam danışa da bilmir. Что с лодкой? Путин да, или еще я чок, джавах пирана там. Все-таки лодка утонула. Ondan sonra aşırmasını belə düzəltdi, keçdi, başladı adam kimi danışmağa. Müsahibə elə şeydir ki, əvvəlcə gərək həqiqətən bir balaca adamı, yəni o müsahibə respondenti, bir balaca özünə gəlməyə. Yəni onu qılığa tutasan, qılıqlayasan, biraz kələkləyəsən, o sənin istədiyini belə qəlbinə girməyi bacarmaq. Tamam, doğrudur. O mənada mən
İki adam adı çəkirsəm, üçü də bir yerdə işləyirsəm. Onun biri Mirşahindir, o mənim idealımdır. İkincisi də Ləman Ələşrəfdir. Bunlar çox gözəl televiziyadırlar. Bizim televiziyadan da ona görə demirəm ki, onda görə hamının adı çəkirsəm. Bəs yaxşı, siz qeyd elədiniz, biz Larry King-dən də danışdıq, müəyyən xarici əcnəbi müəlliflərdən danışdıq ki, hansıların kitablarını baxırıq, oxuyuruq, filmlərinə izləyirik. Bəs yaxşı, maraqlıdır ki, son dönəmdə bizim bəzi həmkarlarımız, düzdür, çox uğurlu həmkarlarımızdır. Onlar kitab dərc etmək, nəzəriyyəni, diplomsuz olsalar belə bu sahədə nəzəriyyəni yazmağa iddialıdırlar. Nə qədər kompetentlər bu işdə? Yəni, bu insan jurnalistikanın nəzəriyyəsini bilmədən yalnız öz təcrübəsini kitaba tökə bilərmi? Həqiqətən, əgər onun öz gözəl təcrübəsi varsa, qoy o təcrübəni ortaya qoysun. Amma bugün nəşr olunan, çap olunan kitablara diqqət edin də, onların içində elə adamların kitabları var ki, adam oxuyanda xəcalət çəkir. Çünki o təcrübədən daha çox plagiatlıq söhbətinə gedir. Heç o tərcümələri də normal eləyə bilmir. Yəni, bu qədər məsuliyyətsizlik var, bunlar var. Amma elələr də var ki, həqiqətən o qədər gözəl təcrübəyə malikdir ki, o istər jurnalistika fakültəsini qutarsın, qutarmasın, amma peşəkar jurnalistikə ondan öyrənmək lazımdır. Dünyanın birisi jurnalistlərinə baxın. Onların böyük əksəriyyəti jurnalistika fakültəsi, jurnalist ixtisası almışlar. Amma zaman-zaman onlar o qədər gözəl təcrübə qazanıblar ki, o təcrübə bugün bizə lazımdır. Yəni, bu dəqiqə nəzəriyyə dair kitablar var ki, nə bilim, çox zəifdir və onlardan heç biz istifadə edə bilirik. Yazıq yazır, öz rəfində qalır. Cəngirməm, siz bizə öyrədirdiniz ki, itin adamı dişləməsi deyil, adamın iti dişləməsi xəbərdir. Amma bugün vəziyyət budur ki, daha çox itin adamı dişləməsi, hətta itin hər dişləyi xəbərdir. Yəni, ən azından bu bir xəbər formasında saytlarda qarşımıza çıxır. Bu xəbərin əsas prinsipi nə vaxt pozuldu, hansı zərurət yarandı ki, itin insanı dişləməsi, hətta insanın yanından belə keçməsi xəbərə çevrildi? O, media sistemində, kip sistemində sayın çoxalması. Yəni, keyfiyyət qaldı 3-cü, 4-cü, 5-ci səviyyədə. Say çoxaldı, hər kəs özünə bir qəzet bıraxma. Bir qəzet düzəldib, qəzet bıraxır, sayt bıraxır və s. Bilirsiniz, içimizdə bir senzura olmalıdır. Ən böyük senzura jurnalistin öz içində olan senzuradır. Bizdə senzura falan yoxdur, amma bir fakt deyim sizə. Fazil İskəndər tanıyarsınız, Asetin yazısı Moskvada, onu Sovet dövründə çox incitdilər. Ədəb yazılarına görə falan. Amma Sovet hökumət dağılarından sonra bir gün bunu çıxartdılar efirə. Bir saat yarım Astankinada söhbət oldu. Soruşdular ki, siz vaxtilə Sovet dövründə, senzura şəraitində o qədər gözəl əsərlər yazırdınız. Hanı bilir sizin əsərləriniz, heç nə görmürük. Belə baxdı, dedi ki, bir şey deyəcəm, məni qınayacaqlar, amma olanı deyəcəm. Dedi ki, mən senzura olmayanda yaza bilmirəm. Çox qəribə şeydir. Bilirsiniz, senzura insanı mən də əstağfurullah. Motivasiya eləyirmiş. Mən qəti sürətdə mən də senzuranın tərəfdəri deyiləm. Məsələn, bugün bizim internet sistemi nədir? İdeal azad sözdür. Bundan ideal azad sözdür. Kimsə senzurada tətbiq eləsə, ona görə ağlı olmuyor. Çünki orada internet var da, gedəcəm orada yazacaq, mənə dəxil var bunun. Amma içində olmalıdır, istedad olmalıdır. O dediyiniz istedadsız adamların işidir. Yəni, informasiya bir az doğrudan da çığırqan olmalıdır, cəlb eləməlidir. Bir dəfə jurnalistlərin dostu mükafatı alanda ümumilli liderimiz Heydər Əliyev belə bir şey dedi. Mən də oradaydım. Jurnalistləri təriflədi, dedi, sağ olun, çox gözəl işləyirsiniz, ləyaqətlisiniz, vətən sevgisi filan, hər şey var, Azərbaycançılıq var. Amma bəzən, dedi, çox dara uyursunuz, o nədir? O cür informasiyalara da, yalan informasiyalar filan, onun bir adı var. Dezinformasiya yox. Provokasiya mı gəlirlər? Bu çığırqan informasiyalara nə deyirlər?
Sensasiyalar. Sensasiyalı informasiya. Sensasiya dedi, çox uyursunuz. Sonra biraz pauza verdi. Dedi, bilirəm, sensasiya eləmiyim de siz oxuyan oldunuz. Bak, gördüm. Heydər Əliyevin, Allah mənim rəhmət eləsin, jurnalist gələrin nəzəri fikirləri vardı. Onun bir de Azərbaycana 1999-cu ildə Aqanyok jurnalının Azərbaycana həsr olunmuş bir nömrəsi vardı. O nömrənin təqdimatında mən də iştirak edirdim. Heydər Əliyev vaxtı. İnanın ki, o jurnalın ətrafında gəzişmələr elədi, o nə jurnaldır və sonra jurnalistlərə üzün tutdu. Necə jurnalist olmaq lazımdır? O qədər gözəl fikirlər dedi. Gəldim, mən sonra bütöv bir məqalə yazdım. Heydər Əliyevin demokratik mətbuat konsepsiyası vardı bu. İndi bu qədər bizə demokratiya veriblər, demokratik söz azadlığı veriblər. Onu içimizdə olan senzoriya ilə gərək idarə edək. Bir də bilmək istəyirəm ki, jurnalistlər arasında bu hal çox olur ki, deyirlər ki, məsəl üçün, mən deyək ki, həbsxanadan, uşaq evindən, cəhbə bölgəsindən, qəza yerindən reportaj hazırlayan mərəm, mən ora gedən mərəm, ürəyim pis olur və s. Bu nə qədər doğru yanaşmadır? Peşəkarın belə bir söz demək haqqı var mı? Qəti sürətlər. Belə bir fikir var. Peşəkar jurnalisti qapıdan qovarsan, pəncərədən gələr. Yəni, oğul ona istəyirəm ki, məsələn, adı yadımdan çıxıb, CNN-də bir jurnalist vardı. Gəlmişdi Putin-dən müsahibə almağa. Bu Putin-dən müsahibə girib Putin-in otağına. Çöldə də bəlkə bir 50 telekamera bunu gözləyir. Çıxdı, sonra indi bunlar deyirlər, necə oldu? Deyir ki, çox yaxşı. Baxmayaraq ki, KGB sistemində işləyib filan, mən ondan nə istədim, hamısını aldım. Gərək o almağı bacarasın. O bilir ki, ora gedəcək, onu ala bilməyəcək. O səviyyəsizdir, profesional deyil, peşəkar deyil. Ona görə də elə yerə getmək onun üçün çətindir. Jurnalist hər yerə girməyi bacarmalıdır. Jurnalist ən o ekstremal şəraitlərdə özünü idarə etməyi və orada informasiya almağı bacarmalıdır. Ona görə də əgər bunu bacarmışsa, o artıq özünə gərək jurnalist deməsin, redaktor gərək onunla vidalaşsın. Çünki olmaz elə. Jurnalisti hara göndərilər, ora getməlidir. Bizdə jurnalistlərdən biri bir telekanalda, adını çəkmirəm, reklam olar, Sevinç yaxşı bilir. Məsələn, hamını səhər-səhər göndərirlər, sən filan yerə, sən filan yerə, jurnalistlərin birinə tapşırıq vermirdilər. Deyirdim ki, nə oldu və sonra? Deyirdi ki, o bilir hara gedəcək. Axşamdan o deyirdi ki, mən bugünlərim Milli Məclisin çoxdan söhbətdir, Milli Məclisin qarşısında olacaq, çünki orada piket keçiriləcək. Axşamdan bilirdilər, bunların gizli informasiya sistemi var da, xəbər verilənləri var. Yəni, jurnalist belə işləməlidir. Kimsə, haradasa, hansı məmursa, narazı qalsa ki, jurnalistin xəbər verəni var, o gülməli olar. Çünki biz axşamdan xəbər almasaq, sabah gedib onu işləyə bilməliyik. Ağıllı jurnalistin bir xəbər verəni olur. Siz qeyd edədiniz ki, jurnalistika fakültəsində oxuyan bir qrupun içərisində, haradasa bir 5 nəfər jurnalist olanda biz çox sevinirik. Mən oxuyan illərdə bizim jurnalistika fakültəsində iki yerə ayrıldı. Biri televiziya radio jurnalistikası idi, digəri isə mətbuata bölünübdü. Mənim maraqlıdır ki, siz də o fakültənin bir üzvü kimi. Nələr dəyişməlidir fakültəmizdə? Nə yeniliklər hələ də yoxdur? Misal üçün, ayrıca bir ixtisas kimi diktor məktəbi olmalıdır və yaxud da ki, sırf ixtisaslı jurnalistlər, idman jurnalistləri yetişməlidir, ayrıca araşdırmaçı jurnalistləri. Yəni, ixtisaslı jurnalistləri yetişdirmək üçün nə çatmır bizim fakültəmizdə? Bax, o dəqiqə fakültədə oxuduğunu hiss elətdir. Problemlər içindən bilir. Həqiqətən. Sən neçənci ildə qutarmışsın? 2008-ci ildə. 2008-də. Hələ ondan da qabaq o dediyiniz ixtisaslar doğrudan da vardır. Televiziya, radio ayrı idi, tərcümə ixtisası vardır, nəzəriyyə təcrübə ayrı idi və s. Sonra bunu o maliyyə çatışmamazlığı üzündən bunları birləşdirdilər. İndi bir dənə jurnalistikanın nəzəriyyəsi və təcrübəsi var. Var, kafedralarımız var, televiziya və radio jurnalistikası kafedrası var, beynəlxalq jurnalistika kafedrası var, mətbuat tarixi var, nəzəriyyə təcrübə var və s.
Amma ixtisaslar o cür qruplara ayıra bilmirik. Onu, o məsələ indi qoyulmalıdır universitet rəhbərliyi qarşısında və o məsələ həll olmalıdır. Bu dəqiqə o məsələ bizim fakültədə dekanımızın stolunun üstündədir, o təklifləri verəcək ki, biz bu cür qruplar yaradaq. Həqiqətən də bizdə bir, məsələn, bir telestudiya düzəltmişik, tədris telestudiyası. İnanın ki, bak, kameralar var orada, buradakı. Əlbəttə onlar biraz tədris kameralardır. O qədər gözəl studiyamız var. Bəzən orada ayrı bir bizlə əməkdaşlıq edir. Gəlirlər onlar, bizdə verilişlər hazırlayırlar. Yəni, hazırlamaq üçün hətta texniki imkanlarımız da var. Radio studiya var, televiziya studiyası var. Biz özdə müxtəlif telekanallardan jurnalistlər, peşəkar jurnalistlər gətiririk, dəvət edirik. Onlar uşaqlara dərs keçirlər. Bax, belə bir proses keçir. Məsələn, bizdə birisi tutaq ki, Akif Aşırlı kimi, Rəşad Məcid kimi adamlar bizdə dərs deyirlər. İmtihan komissiyasının sədridir, adicə dərs prosesində dərs keçirlər və s. Onlar çox şey öyrədirlər uşaqlara, tələbələrə. Amma bütövlükdə o qruplar olmalıdır. Olmalıdır. Bir aparıcının gəlib 2 saat, 4 saat aparıcılıq xüsusiyyətlərini, aparıcılıqla bağlı peşəkarlığı o 4 saatda öyrədə bilməz. O müntəzəm olmalıdır. Televiziya aparıcılığı və jurnalistika. Bu çox vaxt səhv salınır, Cəngir müəllim. Aparıcı kimi deyirik? Jurnalist kimi deyirik, televiziya jurnalisti? Televiziya jurnalisti elə hamıdır, amma televiziya jurnalistlərinin hər birinin də öz vəzifəsi var da. Onların içində aparıcılar var, redaktorlar var, reportörlər var və s. Xaricdə elə hamıya reportör deyilir, heç orada jurnalist adı çəkmirlər. Biz də ümumi hamısına jurnalist deyə bilərik, yoxsa mütləq ayırmalıyıq aparıcı jurnalist? Əlbəttə, bunlar hamısı jurnalistdir bütövlükdə. Amma vəzifələrə görə onları ayırırıq. Bir də məsələn, jurnalist hər şey indi ixtisaslaşma üzrə bölünür də. Deyək ki, tibb sahəsində biz ürək həkiminə gediriksə, ortopedə getmirik. Qulaq həkiminə gediriksə, demək ki, gastroenteroloqa getmirik. Jurnalistikada da, televiziyada da bu belədir. Deyək ki, mədəniyyət üzrə ixtisaslaşan jurnalistlər var. Deyək ki, müharibə jurnalistlər var. Sonra talk show jurnalistlər var. Yəni, fərqlisi də bunlar. Bunların amma birləşdirən ümumi bir prinsip var. Bu da jurnalist etikasıdır və jurnalistikanın prinsiplərini bilməkdir. Və bizdə bizim keçmiş məktəbimiz vardı, diktor məktəbi. Yəni, mənim üçün maraqlıdır sizin fikriniz. Biz diktor məktəbinlə vidalaşdıq, sonra gəldik efirdə çox da isə jurnalistlər populyarlaşdı. Çünki daha çox efir o zamanlarda Cəngil müəllim diktorlar çıxırdı. Aparcılar çox, jurnalistlər çox görünmürdü. Jurnalistləri biz gördükdən sonra televiziya aparcıları yaranmağa başladı. Yəni, mənim üçün maraqlıdır sizin hər biri haqqında, yəni hansı özelliklerini, özelliklerde karakterize ederdiniz bunları? Diktör, jurnalistler ve televizyon aparıcıları. Tele, radyo aparıcıları çok savatlı olmalıdırlar. Məsələn, niyə deyirlər ki, adicə bir sözü səhv edir aparıcı. O dəqiqə avtobusda başlayırlar bu müzakirə eləməyə. Hətta mən görmüşəm ki, deyir ki, qız deyir, o cür aparıcı deyir, bir reportör deyir, bir həkimdən deyir, reportaj hazırlamışdır. Tibbi terminləri bilmədi. Siz deyən kimi, o tibbi terminləri bilən adamı, müəyyən dərəcədə bilən adamı göndərmək lazımdır. Ümumiyyətlə, cəmiyyət bizdən hər şeyi bilməyi tələb edir. Jurnalistin dərdi odur ki, ondan elə bilirlər ki, o reportaj verdiyi sahənə o başdan ayağa bilməlidir. Bu mənada onun savadı olmalıdır. Bir də, deməli, bir radioda bir cavan qız, bir cavan müğənnini oğlanı çağırıb efirə, radyoların birində. Deyir ki, söhbət gedir və qız, aparıcı soruşur ki, qızdır, cavan qızdır, tanıyıram özü. Deyir ki, heç mütaliə edirsiniz? Deyir, bəli, çox oxuyuram. Deyir, bu günlərdə məsələn, nə oxuyursun? Deyir, mən bu dəqiqə Kafkanı oxuyuram. Pauza. Çünki aparıcı bilmir Kafka kimdir. Deyir, indi bu sual verir oğlan ki, Kafka bilirsiniz də kimdir? Təşəkkür edirəm. Deyir ki, bəli, bilirəm. Yenə pauza. Bilmir axı. Mən demirəm ki, aparıcı, jurnalist hər şeyi bilməli. Amma, məsələn, Kafka elə yazışıdır ki, Dostoyevski tutaq ki, kimsə deyək ki, mən Dostoyevskini tanımıram, aparıcı.
o çox gülməli çıxar. Tanımırsan da, onda sən televiziyada, radioda ayrı işlər gör. Amma gərək aparıcının üzərinə daha çox məsuliyyət düşür. Onun savadı da, dili də, üslubu da. Məsələn, aparıcının qarşısında, mən sizin qarşınızdayım bu dəyə. Mən şəkilləyəmsə, şəkilləyəcəsində də danışa bilərim. Heç onu mən ayrı cür eləyə də bilmərim. Mən Qarabağlıyam, Qarabağlıyəcəsində danışa bilərim. Amma siz heç biriniz o ləhcələrlə danışa bilməzsiniz. Aparıcılar, xüsusilə xəbər aparıcısı çox məsuliyyətli olmalıdır. Sözün vurğusundan tutmuş, cümlənin tipinə qədər hər şeydə onlara çox diqqətlə yanaşırlar. Bu analitik proqram, show proqramlarının aparıcıları bəzən bunlara çox irad tuturlar, dilçilər. Mən deyirəm ki, bilirsiniz, bir dilçi bir show proqramında bir jurnalistin dil üslub xətalarını saymışdı. Bu barədə efirdə özü danışırdı. Mən onun özünün nitqində 53 dənə səhv tapdım. Səhər gəldim, qoydum stolun üstünə. Dedim, sən özünün nitqində, şifahi nitqində belə şeylər olur. Amma Sevinç xanım demiş ki, xəbər aparıcısının qarşısında nədir bu? Ən çətini məncə xəbər aparıcısı, xəbər jurnalisti olmaq. Həyəcan da oradadır, məsuliyyət də oradadır və s. Hər şeydə məsuliyyətdə olmalıyıq. Amma xəbər elədi ki, xəbəri dağda çobandan tutmuş şəhərdə akademika qədər hamı eyni şəkildə sözləri qavramalıdır. Bax, bu mənada aparıcının üzərinə çox böyük iş düşür. Çox sağ olun, Cahangil mənim. Çox xoş edir sizi studiyamızda görmək, sizlə ünsiyyətdə olmaq uzun illərdən sonra. Sizi dinləmək, məsləhətlərinizi də eşitmək. Təşəkkür edirəm. Mən sonda bir də təkrar edirəm. Mənə çox da olun adamların içində olun. Çox sağ olun. İndi mən işə çox rahat gedəcəm. Və orada da jurnalistika fakültəsində bu studiyalardan falan danışacağım ki, İctimai televiziyada hansı proseslər gedir? Bu arada bizim məsləhətiniz olardı mı Cahangil mənim? Üçümüzə də bir məsləhətiniz bəlkə, verilişimizlə bağlı məsləhətiniz. Böyük məmniyyətlə. Tövsiyənizi dinləməyə çox şad olaraq. Mən düzün deyim ki, xeyli dərəcədə baxıram diktabana. Son dərəcə baxıram və problemlər qoyulan məsələlər, mövzular mənim çox xoşuma gəlir. Üçünüz də profesional, peşəkar adamlarsınız. Məsləhətim odur ki, beləcə qalın. Çox sağ olun. Mən üçün çox fərqli idi. Bir zamanlar auditoriyada sizi dinləmək, bu gün isə qarşı-qarşıya müsahib olmaq çox həm məmnun vericiydi, həm də şərəfli idi. Təşəkkür edirik sizin qonağınız. Cəngir mənim, sizin hər müsahibədə sizdən öyrənirəm. Çünki auditoriyada oturmaq şansım olmayıb sizin auditoriyada. Sağ olun, təşəkkür edirəm. Var olun, uğurlar arzulayıram. Diktabanlaydınız. Gələn həftə yenə gələcəyik, müzakirələr edəcəyik, mövzular üzərində diktabanla gəzəcəyik. Sağ olun. Sizə yaxşı həftə sonu arzulayırıq. Sağ olun, salamat qalın. Gələn həftə görüşənə qədər.